təsadüf elə gəlir ki, mən bir Amir müəllim çox təcrübəli xarici səfərə pirəsi oldu. Ona görə xarici elədi ki, birinci qonağımızı mən təqdim edeyim. Avrilət onun da səfərinə məqsədlən gedir. İnşallah ki, çox xoş haberlərlə, yaxşı nəticələrlə verdilər. Bugün bizim məclisimiz biraz elədir ki, xudmanıdır. Amma keyfiyyət baxımından mənə də gəlir ki, çox yüksək və məzmunlu bir məclisimiz var və qonağımız da o baxımdan həmin səviyyədə duran bir adamdır və bizim məclisimizin mövzusu da çox maraqlı, yəni hər halda çalışmaqlar da tarixçilər qiymətləndirərlər ki, 20-ci əsrin ən maraqlı alimlərindən birinin Edward Said'in yaradıcılığına həsr olunu. Qonaq həm film gətirir, Turaq Bey. Əvvəlcə qonağımızı təqdim edeyim ki, Turaq Atabəki bizim həm yerlimizdir, amma İran Azərbaycanına, İrandan Hollandiyaya bir 35 yılından əvvəl müraciət edir və orada bir xarici əcnəbi bir vətəndaş üçün kifayət qədər yüksək bir maliyyətlərə və mənsəblərə çatır. Amsterdam və Leiden Universitetlərinin professorudur, katedraların müdürləridir və Amsterdamda Beynəlxalq Sosial Tarix İnstitutunda Yaxın Şərq Departamentinin müdürüdür. Kifayət qədər tanış adamdır. Mənə gəlib dostlarım çox olmaz, şəxsən tanışdı. Ona görə mən istəyirəm, ehtiyac görmürəm ki, onun haqqında ətraflı bir məlumat verək. Turaç bəyin oxuyacağı mühazirənin obyekti də kifayət qədər tanınmış və maraqlı bir insan olur, Edward Said. Deməli, əslən Fələstinli, Fələstin xristianlarındandır. Ailəsi ilə uşaqlıqda Amerikaya mühacirət edib. Orada ingilis ədəbiyyatı üzrə mütəxəssis olur. Columbia Universitetinin professor olur. 2-3 çox məşhur əsərləri var ki, onu da bir ayrıntılı istəyir ki, o əsər haqqında məlumat verəcək. Amma mən bildiyim, yəni çox az məlumata görə o gözəl alim olmaqdan başqa çox fəal bir siyasi xadim də mübariz olur. Ən əvvəl Fələstin xalqının hüquqları uğrunda mübariz olur. Amma belə radikal mövqedə yox, İsrailin dinləri əsəl sol qüvvələr, sol mövqelərdə duran xadimləri ilə birlikdə bu məsələni sülh yolu ilə iki xalq arasında, iki xalqın dinc və əmin-amanlıq şəraitində yaşaması yolunda böyük ciddi addımlar atdım. Amma Raç mənə bir maraqlı bir epizod danışdı ki, ilk dəfə İsrailə gələndə özünün mənəvi borcu bilib ki, o Fələstin xalqı ki, İsrailə qarşı mübarizəni daş mübarizəsindən başlayıb da, yəni daş atmaqda. Özünə çox borc bilib ki, o da bir daş götürüb o İsrail tərəfə atsın. O insanı çox xarakterizə edən bir adamdır. Mən istəyirəm ki, buradan da sözü verək Raç bəyə və bundan sonra söhbət edəcəyəm. Çox sağ olun. Əvvəl mən minnətdarlarımı bildirmək istəyirəm. Hamlet müəllim təəssüf ki, yoxdur bu ya. Əziz dostumuz sormasanım. Mənim Hamlet müəllim məndən istədi ki, Edward Said haqqında mən bir məruzə verir burada və məndən istədi ki, bu məruzə ingilis dilində olsun. Mən dedim, ya ingilis dilində? Dedi ki, Xəzər ingilisdə. Amma mən şeyə belə yaxşıdır ki, mən Azərbaycan dilində bu məruzə götürür. İstərsiniz, məsələn, yanında da bir kələvələr ingilis dilində bir əfəni qırdır edib qoyur qoyur. Amma filminiz, mən əvvəl bir film göstərəcəm sizə. Bu film bir intervyudur. Edward Said ki, Edward Said kimdir və onun nə qədər əhəmiyyəti var, historiografiya, tarix şurasında nə qədər əhəmiyyəti var. Təəssüf ki, film ingilis dilindədir. Ondan sonra bu film iki parçadır. Birisi Edward Said, bir filosof, bir tarixçi kimi
Və ikinci hissəsi də Edvard Said bir politik aktivist, bir fəal politik adamdır. Çünki bu həmişə bir mühacir, filistinli mühacir təkin Amerikada yaşadı, New York'da və həmişə çox aktiv rol oynadı. Tək rolu da, bu aktiv rolu da tək fəqət Filistinə dair deyirdi. Hər kəs, hər diktatorluğa müxalif adamlar gedirdilər, mən özüm də getdim. Danışanda öz imzasını qoyurdu orada və deyirdi ki, mənim canım, ruhum sizinlədir. Özür adamım. Mən əvvəl bu filmi göstərirəm sizə, ondan sonra danışarıq ki, əsən bu orientalizm nədən gəlir və o orientalizm özünü nə cür bu oriental estetikdə və tarixşünasında göstərir. Future scholars take a look back at the intellectual history of the last quarter of the 20th century. The work of Professor Edward Said of Columbia University will be identified as very important and influential. In particular, Said's 1978 book, Orientalism, will be regarded as profoundly significant. Orientalism revolutionized the study of the Middle East and helped to create and shape entire new fields of study, such as postcolonial theory, as well as influencing disciplines as diverse as English, history, anthropology, political science, and cultural studies. The book has now been translated into 26 languages and is required reading at many universities and colleges. It is also one of the most controversial scholarly books of the last 30 years, sparking intense debate and disagreements. Orientalism tries to answer the question of why, when we think of the Middle East, for example, we have a preconceived notion of what kind of people live there, what they believe, how they act, even though we may never have been there or indeed even met anyone from there. More generally, Orientalism asks, how do we come to understand people, strangers, who look different to us by virtue of the color of their skin? The central argument of Orientalism is that the way we acquire this knowledge is not innocent or objective, but the end result of a process that reflects certain interests. That is, it is highly motivated. Specifically, Said argues that the way the West, Europe and the US, looks at the countries and peoples of the Middle East is through a lens that distorts the actual reality of those places and those people. He calls this lens through which we view that part of the world, Orientalism, a framework that we use to understand the unfamiliar and the strange, to make the peoples of the Middle East appear different and threatening. Professor Said's contribution to how we understand this general process of what we could call stereotyping has been immense. The aim of this program is to explore these issues through an interview with him. He starts by discussing the context within which he conceived Orientalism. Well, my interest in Orientalism began for two reasons. One was an immediate thing, that is to say, the Arab-Israeli War of 1973, which had been preceded by a lot of images and discussions in the media, in the popular press, you know, about how the Arabs are cowardly and they don't know how to fight and they're, you know, always going to be beaten because they're not modern. And then everybody was very surprised when the Egyptian army crossed the canal in early October of 1973 and demonstrated that, you know, like anybody else, they could fight. So that was one immediate impulse.
And the second one, which is has a much longer history in my own life, was the constant sort of disparity I felt between what my experience of being an Arab was and the representations of that that one saw in art. I mean, I'm talking about very great artists, you know, like Delacroix and Ingres and Jérôme and people like that, novelists who wrote about the Orient, you know, like Disraeli or Flaubert. And, you know, the fact that those representations of the Orient had very little to do with what I knew about my own background in life. So I decided to write the history of that. If somebody, let's say, in the 1850s or 60s in Paris or London, wished to talk about or read about India or Egypt or Syria, there would be very little chance for a person to simply address the subject, as we like to think, in a kind of free and creative way. A great deal of writing had gone before, and this writing was an organized form of writing, like an organized science, you know, what I've called Orientalism. And it seemed to me that there was a kind of repertory of images that kept coming up, you know, the sensual woman who's there to be sort of used by the man. And the East is a kind of mysterious place full of secrets and monsters, you know, the marvels of the East was a phrase that was used. And the more I looked, the more I saw that this was really quite consistent with itself. You know, it had very little to do with people who had actually been there. And even if they had been there, there wasn't much modification. In other words, you didn't get what you could call realistic representations of the Orient, either in literature or in painting or in music or any of the arts. And this extended even further into descriptions of the Arabs by experts, you know, people who had studied them. And I noticed that even in the 20th century, some of the same images that you found in the 19th century, amongst scholars like Edward William Lane, who wrote his book on the modern Egyptians in the early 1830s, and then you read somebody in the 1920s, and they're more or less saying the same thing. Well, one great example that I always give is that the wonderful French poet, Gérard de Nerval, who went on a voyage to the Orient, as he called it, and I was reading this book of his travels in Syria, and there was something very familiar about it. You know, it sounded like something else that I'd read. And then I realized that what he was doing almost unconsciously was quoting Lane on the Egyptians, on the theory that the Orientals are all the same, no matter where you find them. I mean, it's in India or in Syria or in Egypt. It's basically the same essence. So it develops a kind of image of the timeless Orient, as if the Orient, unlike the West, doesn't develop, it stays the same. And that's one of the problems of Orientalism, is it creates an image outside of history, of something that is placid and still and, you know, eternal, which is simply contradicted by the facts of history. So that's, in one sense, it's a creation of, you might say, an ideal other for Europe. Professor Said's analysis of Orientalism isn't just a description of its content, but a sustained argument for why it looks the way it does. It's an examination of quite concrete historical and institutional context that creates it. Specifically, Said locates the construction of Orientalism within the history of imperial conquest. As empires spread across the globe, historically the British and the French have been the most important in terms of the East, they conquer not only militarily, but also what we could call ideologically. The question for these empires is, how do we understand the natives that we are encountering so we can conquer and subdue them easier? This process of using large abstract categories to explain people who look different, whose skin is a different color, has been going on for a long time, as far back as there has been contact between different cultures and peoples. But Orientalism makes this general process more formal in that it presents itself as objective knowledge. Said identifies Napoleon's conquest of Egypt in 1798 as marking a new kind of imperial and colonial conquest that
that inaugurates the project of Orientalism. There was a kind of break that occurred after Napoleon came to Egypt in 1798. I think it's the first really important imperial, modern imperial expedition. So he invades the place, but he doesn't invade it the way the Spaniards invaded the New World, looking for loot. He comes instead with an enormous army of soldiers, but also scientists, botanists, architects, philologists, biologists, historians, whose job it was to record Egypt in every conceivable way and produce a kind of scientific survey of Egypt, which was designed not for the Egyptian, but for the European. And of course, what strikes you, first of all, about the volumes that they produced is their enormous size. They're a meter square. And all across them is written the power and prestige of a modern European country that can do to the Egyptians what the Egyptians cannot do to the French. I mean, there's no comparable Egyptian survey of France. To produce knowledge, you have to have the power to be there and to see in expert ways things that the natives themselves can't see. The differences between different kinds of Orientalisms are, in effect, the differences between different experiences of what is called the Orient. I mean, the difference between Britain and France on the one hand and the United States on the other is that Britain and France had colonies in the Orient. I mean, they had a long-standing relationship and imperial role in a place like India. So there's a kind of a archive of actual experiences of being in India, of ruling a country for several hundred years, right? And the same with the French in North Africa, let's say Algeria or Indochina, direct colonial experience. In the case of the Americans, the experience is much less direct. I mean, there's never been an American occupation of the Near East. So I would say the difference between British and French Orientalism on the one hand and the American experience of the Orient on the other is that the American one is much more indirect. It's much more based on abstractions. The second big thing, I think the difference in the American experience from the British and the French of Orientalism is that American Orientalism is very politicized by the presence of Israel, for which America is the main ally. President Clinton and I are proud, as are all Americans, that the United States was the first nation to recognize the State of Israel. 11 minutes after you proclaimed your independence. And what you have, in effect, is the creation of a Jewish state in the middle of the Islamic Oriental world. And the sense that because it's a Jewish state and a Western state, self-declared, there is a greater coincidence between American interests there than there is between American interests, let's say, in places like Iran and Saudi Arabia, which are important because of oil. I think the presence of this other factor, which is very anti-Islamic, where Israel regards the whole Arab world as its enemy, is imported into American Orientalism. I mean, the idea, for example, that Hamas terrorists on the West Bank are just interested in killing Jewish children is what you derive from looking at this stuff. And very little attention is paid to the fact that the Israeli occupation of the West Bank and Gaza has been going on for 30 years. It's the longest military occupation of the century. And so you get the impression that the only problem is that, you know, Israeli security is threatened by Hamas and suicide bombs and all the rest of it. And nothing is said about hundreds of thousands, millions of Palestinians who are dispossessed and living miserable lives as the direct result of what Israel has done and is doing. So there's a sense in which the Arab struggle for national independence and, in the case of the Palestinians, for national self-determination is looked at with great hostility as upsetting the stability of the status quo. And that makes it virtually impossible, it's the tragedy, virtually impossible for an American to see on television, to read books, to see films about the Middle East that are not colored politically by this conflict, in which the Arabs almost always play the role of terrorists and violent
people and irrational and so forth. That's another thing that America really needs to think about is our racism. Racism that comes from the United States towards Muslim people and towards Arabic people. And that's something that has to stop. And the United States has to start respecting people from the Middle East in order to find a solution to the problem that's been building up over many years. So I thank everyone for your patience and letting me speak on my mind. Many people believe the way that Americans understand the Muslim world is very problematic. Indeed, anti-Arab racism seems to be almost officially sanctioned. You can make generalized and racist statements about Arab peoples that would not be tolerated for any other group. At the heart of how this new American Orientalism operates is the threatening and demonized figure of the Islamic terrorist that is emphasized by journalists and Hollywood. Now, Saeed recognizes that terrorism exists as a result of the violent political situation in the Middle East. But he argues that there is a lot more going on there that is misunderstood or not seen by the peoples of the West. The result of the media's focus on one negative aspect alone means that all the peoples of the Islamic world come to be understood in the same negative and paranoid way. That is, as a threat. So that when we think of people who look like that and who come from that part of the world, we think fanatic, extreme, violent. Saeed argues that understanding a vast and complex region like the Middle East in this narrow way takes away from the humanity and diversity of millions of ordinary people living decent and humane lives there. Will he plant a bomb to blow up the Americans and the Islamic underground asked him to? The answer was yes. After I'd written Orientalism and a book called The Question of Palestine in the early 80s, in the late 70s rather, and beginning of the 80s, I wrote a third book, which is called Covering Islam, and I thought of them as a kind of trilogy. And Covering Islam was an account of the coverage of Islam in the popular media, immediately occasioned by the Iranian Revolution, which described itself, as you recall, as an Islamic revolution. And, you know, what I discovered was a huge arsenal of images employed by the media. Large masses of people waving their fists, black banners, the stern-faced Khomeini, all of them giving an impression of the utmost negative, sort of evil emanation. So the impression you got of Islam was that it was a frightening, mysterious, above all threatening, as if the main business of Muslims was to threaten and try to kill Americans. As recently as last year, 1996, that's say almost 16 or 17 years after I wrote Covering Islam, I did an update of the book. And I wrote a new introduction. And I found, quite to my horror and surprise, that during those 16 or 17 years, with the large number of events in the Islamic world taking place, which you would think would allow for more familiarity with a more refined sense of what was taking place on, let's say, as reflected in television and print journalism, in fact was the opposite. I think the situation got worse, and that what you have instead now is a much more threatening picture of Islam, represented, for example, by a television film called Jihad in America, based on the bombing of the World Trade Center. I've reported on international terrorism for the past 10 years. And since the World Trade Center bombing, I've been investigating the networks of Islamic extremists committed to jihad in America. For these militants, jihad is a holy war, an armed struggle to defeat non-believers or infidels. And their ultimate goal is to establish an Islamic empire. But this gathering did not take place in the Middle East. It happened in the heartland of America, Kansas City, Missouri. Combating these groups within the boundaries of the Constitution will be the greatest challenge to law enforcement since the war on organized crime. But never the same generalizations were made, let's say, about the Oklahoma City bombing, that this was a Christian fundamentalist, et cetera, et cetera. But the Islamic Jihad
had come to America, and you have these scenes of the most irresponsible journalism, where you see people talking in Arabic and then a voiceover saying, and they're discussing the destruction of America. Whereas if you picked up a little of what was being said, if you knew the language, it had nothing to do with that. And that Islam and the teachings of Islam became synonymous with terror and the demonization of Islam allowed for very little distinction between piety, let's say, and violence. The so-called independent media in a liberal society like this, in effect, is so lazy and are controlled by interests that are commercial and political at the same time, that there is no investigative reporting. It's just basically repeating the line of the government. Only 8 days ago, I concluded the broadcast on the World Trade Center bombing by telling you what senior U.S. law enforcement officials were telling us, that the threat of Muslim extremists operating within the United States is an ongoing danger, something we'll have to live with from now on. And repeating the lines of the people who have the most influence, for whom Islam is a useful foreign demon, to turn attention away from the inequities and problems in our own society. So, as a result, the human side of the Islamic and especially Arab world are rarely to be found. And the net result is this vacancy on the one hand, and these easy, almost automatic images of terror and violence. There is a handy set of images and cliches, you know, not just from the newspapers and the television, but from movies. I come from a land, from a faraway place, where the caravan camels roam, where it's black and immense and the heat is intense. It's barbaric, but hey, it's home. When the winds from the east and the suns from the west and the sand and the grass is light, come on down, stop on by, have a cargo and fly to another Arabian night. I myself, growing up in the Middle East, in Palestine and Cairo, used to delight in films on the Arabian Nights, you know, done by Hollywood producers, you know, with John Hall and Maria Montez and Sabu. I mean, they were talking about part of the world that I lived in, but it had this kind of exotic, magical quality, which was what we call today Hollywood. So there was that whole repertory of the sheiks and the desert and the galloping around and the scimitars and the dancing girls and all that. That's really the material. The situation in the popular media is basically that Muslims are really two things. One, they're villains of one sort, villains and fanatics. I will dispatch the American people to the hell they deserve. And B, many films end up with huge numbers of bodies, Muslim bodies, strewn all over the place, the result of Arnold Schwarzenegger or Demi Moore, Chuck Norris. Lots of films about guerrillas going in to kill Muslim terrorists. So the idea of Islam is something to be stamped out. Representations which portray the Muslim and the Oriental as, in effect, a lesser breed. In other words, the only thing they understand is the language of force. This is the principle here. Unless you give them a bloody nose, they won't understand. We can't talk reason with them. Is the Arab world full of terrorists? Well, I mean, all you have to do is break down the question into common sense and say, there are terrorists, there are everywhere. But, you know, there's a lot more going on there. I mean, we're talking about 250, 300 million people. And one of the great problems with Orientalism to begin with is these vast generalizations about Islam and the nature of Islam. There's very little in common that you could talk about as Islam, let's say, between Indonesia and Saudi Arabia. They're both Muslim countries, but, you know, the differences in history and language and
tradition and so on are so vast that the word Islam has, at best, a tenuous meaning. The same is true within the Arab world. I mean, Morocco is very different from Saudi Arabia. Algeria is very different from Egypt. And I would argue, in fact, have argued, that the predominant mood of the Arab world is very secular. It's easy to attract attention, and certainly the media's attention, for some of the political reasons that are obvious. I mean, to discredit the Arabs, to make them seem like a threat to the West, to keep the idea around at the end of the Cold War that, you know, there are foreign devils. Otherwise, what are we doing with this gigantic military, you know, this huge military budget that is twice as much as the entire world's military budget combined? So you have to have threat. And the result is, it's very hard to find works that are sympathetic to the Arabs and Islam. Islam is seen as the enemy of Christianity, and the United States sees itself as a Christian or Judeo-Christian country in affiliation with Israel, and that Islam is the great enemy, the competitor. There's a history of that. And I give the example of Dodi Fayyad, you know, the erstwhile suitor of Princess Diana. Well, a few days before he died, I read through the English press, and it was full of racist cliches of Orientalist discourse. I mean, this is the Sunday Times, one of the leading newspapers in England, had a headline to a 15,000-word story entitled "A Match Made in Mecca," and the idea of Muslim conspiracies trying to infect, you know, taking over this white woman by these dark people with Muhammad, the Prophet Muhammad, who is historical person in the 7th century, somehow stage managing the whole thing. That's the power of the discourse, you see. If you're thinking about people and Islam and about that part of the world, those are the words you constantly have to use. And you won't get hurt! I give you my word! No way, you wacko! So discourse is a regulated system of producing knowledge within certain constraints, whereby certain rules have to be observed. Okay, Olivia, exports. Yes, sir, you American pig. Nice touch. To think past it, to go beyond it, not to use it, is virtually impossible, because there's no knowledge that isn't codified in this way about that part of the world. May I help you? Ahaya Bal Yustin. Wabushinia. Listen to the sound, Jesus. Oh, God! And there's a certain sense in which, in not really mounting a serious critique of it, the Arabs have participated and continue to allow themselves to be represented as Orientals in this Orientalist way. There is no, for example, information policy of the 22 Arab countries, to try to give a different picture of what their worlds are like, because most of them are dictatorships. All of them are dictatorships without democracy, who are in desperate need of US patronage, government patronage, to support them. And so they're not about to criticize the United States, not about to engage in a real dialogue. And in that respect, I think the Arabs keep themselves collectively in a way that is subordinate to and inferior to West, and in fact fulfills the kinds of representations that most Westerners have in their minds about the Arabs. The attack came without warning, and according to a U.S. government source told CBS News that it has Middle East terrorism written all over it. The attack in Oklahoma City appears to have a familiar mark. This was done with the intent to inflict as many casualties as possible. That is a Middle Eastern trait. The fact that it was such a powerful bomb in Oklahoma City immediately drew investigators to consider deadly parallels that all have roots in the Middle East. ABC News has learned that the FBI has asked the U.S. military to provide up to 10 Arabic speakers to help in the investigation. Well, one of the interesting things about the persistence of Orientalism, I mean, almost
when you think about it, almost astonishing persistence of it was the Oklahoma City bombing April of 1995. I can give you a personal example. I was in Canada giving some lectures at the actual time of the bombing. And maybe half an hour after the event had occurred in the afternoon, my office was inundated with phone calls from the media. And I rang my office from Canada, as I frequently do, to find out, you know, if there was any message for me that needed attention and so on. And she said 25 calls were coming from the major networks, from the cable channels, from the major newspapers, news magazines, and so on and so forth, all of them wanting to talk to you. And I said, what about this event in Oklahoma City? And I said, well, what does that have to do with anything? Well, apparently somebody had volunteered, one of these innocent commentators, that the notion that this seemed like a Middle East style bombing, and that there were a couple of swarthy people around right after the bombing, or seen after the bombing. Within hours of the explosion, local police and the FBI had issued the all-points bulletin looking for three men believed to be of Middle Eastern origin. Sources tell CBS News that unofficially, the FBI is treating this as a Middle Eastern related incident. Oklahoma City, I can tell you, is probably considered one of the largest centers of Islamic radical activity outside the Middle East. And so this got them to think that they should talk to me, not because I had anything to do with it, but because by virtue of being from the Middle East, I would have an inside insight into this. You know, and of course the proposition is so preposterous and so racist. Just if you're from the area, you would understand who and why this is being done. Never thinking for a moment that it was a local homegrown boy called McVeigh, who was, you know, totally American in his outlook and was doing it out of the best principles of American extermination and Ahab-like anger, you know, at the world. Ben, bu bir şey yazma geldi. Ben 89'da Taşkent'teydim ben, Tacikistan'da, Azerbaycan'da. Təbqiq edirdim buradan, ondan sonra işim qutarandan sonra doktora tezimi yazdırdım. Buradan çıxandan getdim Qalandiya, orada bir neçə həftə qaldım. Oradan çıxdım, getdim Hoover Institute'de, Amerika'da, Stanford Üniversitesi'nde, orada arşivde işlədim. Bir gün şeydəydim, aşağıda arşiv vardı, işlirdim, çıxdım, gəldim kofi için. Yuxarıda gördüm, bir qapı açıqdır. Gördüm, İranın pərçəmi o sulverdi. Bir baxdım, gördüm, bir Amerika xanımı dürdü. Dedi, səlam əleykum, Farsi dedim. Dedi, səlam əleykum, siz İranlısınız, dedim ben. Dedi, hə, çox yaxşı, gedər, nahar yaxşıdır. Dedim, yaxşı. Oturdum, məndən soruşdu ki, kimsən, haradan gəlibsən, dedim, mən işim budur, dedim. Dedim, siz kimsiniz? Dedi ki, mən də o Sovyet şöbəsinin müdürüyəm. Mən dedim, mən oradan gəlirəm və çox işlər orada baş tuturum. Mən Azərbaycanda o azadlıq meydanında hər gün cihət çıxır, orada danışır, deyilçi deyilən yani orada. Sonra nə bilim, dedim ki, Kunayev məcbur elədiyi şeydə, Almatada, Taşkentdə məsələn, mən universitetdə idim. Gördüm hər gün tələbələr, studentlər gəldi, Döşənbədə məsələn nə baş vurur, deyir, elə başladım bunlara deyə. Dedi ki, yox, Sovyet qalacaq, qalmayacaq. Mən dedim, mən ki, cavan bir adamam, bu mütəxəssisdir, niyə deyə Sovyet qalacaq. Ondan sonra bu başladı, bir imaj verdi Sovyetdə, onu mən deyirəm ki, düzəlmiş imaj, organized image. İngiliz dilində düzəlmiş imaj verdi və o adam o imajla yaşayırdı. Mən hər şey dedim, bir yarım saat mən başladım, dedim, bax, Moskvada belənçidir, Düşənbədə belənçidir, Bakıda belənçidir. Başa düşmədi. Başa düşmək də istəmirdi. Sonunda mən dedim ki, yaxşı da, elə olmaz da olmaz, bəlkə səhv məndədir, mən bilmirəm. Yaxşı, biz qutardı getdi, mən 96'da, yani təqribən bir
8-ci ildən sonra getdim Stanford Universitetsində, çıxış edeyim orada, məruzam vardı orada. Yadıma düşdü ki, bir xanım orada, işli. Gedim o xanımla bir selamlaşım, görüm nə xəbər, nə var, nə yox. Getdim orada, gördüm, elə oradadır. Selam mənim, getdim, tanısız mənimlə buradaydım, belə. O yerlər dedi, hə. Dedim, nə cürsüyüm? Demədim ki, sabiyyət dağıtdı, dedim, orada biraz şeydir, onun məhsulü belə istəmirdi. Dedim, hangi şöbədə indi işlisiniz? Dedim, İslam şöbəsində. Ya oğlum, İslam şöbəsini müdürü. Ya başladı, bir tane imaj verdi, mənə ki, İslam nədir? Yəni, bu səbəb oldu ki, mən bu Edvard Səidi yaxından şey edeyim ki, bu imaj ki, qəlbdə var, ki, bu imajla qəlb yaşayır. Yəni, bir özgə bir adamı ortaya qoyur. Bu zaten Edvard Səidin sözü budur. Ki, o 19-cu əsir kolonializm gəldi və nə cür orientalizm yavaş-yavaş ortaya gəlir. Onur orientalizm o vaxt. Yəni, bir özgə var ortada. O özgəyə görə mən özümü tərif edirəm. Mən kiməm demirəm mən kiməm. Mən deyirəm, mən o adam deyirəm. İkinci dəfə ki, mən bu işi yaxşı başa düşdüm belə, bir dənə kitab oxurdum, Vambri. Hələ siz eşidibsiniz, Vambri, ki Osmanlı ətrafında gedir Orta Asiyada. Bütün bu Orta Asiyanın şeylərini mən Vambri'dən oxudum. O Vambri'yi oxuyadan bir təsvir verir Orta Asiyada, Buxaradan təsvir verir. Mən o Buxaranın yer qoğal almadı ki, o Vambri gedən yerlərə mən tək-tək getdim. Gördüm ki, o təsvir ki, Vambri verir, o düz təsvir deyil. Yəni, bir geri qalmış, bir köhnə, bir bisavad, bir Buxara var ortada. Adam gedir Buxaranın tarixini, arşivini görəndə, görür o Buxarada 19-cu əsrdə, Əhməd-i Danış vardı, Şahi, Məxdum, Toğrul, Əhrabi, nə bilsin intellektuallar vardı. Və hər gün, hər cümə günü gedirlər Məxdumun evində otururdu da və danışırdılar. Yaxşı, yuxarı səviyyədə intellektual debat gedir. Hələ bu Buxarı, o birisi Azərbaycan, o birisi İran, Kəlkətə, yəni orientalizm bir özgə, bir organized, yəni düzəlmiş bir ilmi ortaya qoyur, o düzəlmiş bilimdən sonra özünü tərif edir. Bunu da Edvard Səidin ən yaxşı sözü budur və Edvard Səid bu işi başladı və belə postkolonial teorisi yavaş-yavaş başladı. Ki, və postkolonial teori, çünki məsələn postkolonial teoriya deyəndə hamımız deyirik ki, yaxşı, biz postkolonial deyəndə da kolonial getdi və biz postkoloniala gəldi. Bu, mənə bir şeyim var, o şeyi istəyir, bitkiləsiz qoyarsınız şeyi. Postkolonial deyəndə, yəni, məsələn, sizə nümunə verim. Hindistan 1947-də müstəqil oldu. Amma Hindistan tarixi baxanda, yəni tarixşünasına baxanda, 1947-dən sonra 50-lərdə, 60-larda, 70-lərdə hələ Hindistanın tarixşünası kolonial bir tarixşünasıdır. O kolonial tarixşünası kolonial adam yazmır. Yəni British history, British historian, British İngiliz tarixçilər yazmırlar orayı. Hindistanlılar yazmırlar. Amma Hindistanlılar, mən o deyirəm, onu söz verirəm ki, deyirəm Orientalism reversed. Nədir? Orientalism dönmüş orientalizm. Yəni, düşüncə həmən düşüncədir, fikir həmən fikirdir, həmən elementləri tuturlar, yazırlar, fəqət ajentlər geri dəyişir. Yəni, kolonial adam gedir, milli adam gəlir, onun yerində ötür. Amma düzən, tarixi düzən, həmən düzən qalır. Mən bir neçə söz burada da çox istəmirəm şeyliyim. Postkolonial historiografiya bir neçə söz var. Yəni, PowerPoint'in İngiliz dilindədir, amma şeydə... bu George Orwell'in şeysi bir sözüdür, çox məşhurdur ki, kəndində o adam ki, gerçəyi kontrol edir, şeylə. Mən...
historiografi, postkolonial historiografide, Kafkaz'da ve Orta Asya'da bir neçen ara sual koydum orada. İşte çok cahdeliye canla sizinle bir dar bu hakkında bir dar. Birinci sualdı ki, bizim tarihini kim yazdı? Yazan kim? Yani mesela indi biz diyor ki biz tarih yazırıq. Mesela indiki tarih ki biz yazırıq. 10 ildən qabaq tarixdən çox fərqlidir. Biz postkolonyal. Biz məsələn yaxşı, mən məsələn tarixşünasında bir çox olurlar bilirəm və hər dəfə gələndə soğuk maskanın biri. Gedirəm bu kitab şeyə də, kitab evində, mağazalarda kitabları alıram, getirirəm, orada alıram. Mən indi kitablara baxanda görürəm ki, 1996-dan 97-dən bugünkü çox fərq. İmajlarımız fərqlidir. Bir imaj vardı məsələn, o Məmməd Əmin Rəsulullah'da, o imaj yoxdur. Yəni birinci sual budur ki, tarixi kim yazdı? Mən bir dənə kitabım var, yazmışam, o kitabın adıdır, internetdə də baxa bilirsiniz, adıdır Who Writes Who's Past? Kim kimin tarixini yazdı? Ya fəqət deyir ki, kim tarixçi kimdir, bəlkə o objekt kimdir? Kim kimin tarixini yazdı? Biz məsələn deyəndə ki, Sovyet dağıtdı, Sovyet tarixini, dağıtma tarixini yazırıq. Dağıtma tarixini yazanda kimin tarixini yazırıq? Bakılıların tarixini. Biz getmişik, bəraq ki, məsələn Gəncədə nə baş vurdu, Şuşada nə baş vurdu, başqa şəhərlərdə, yəni local historiografi yoxdur bizdə. Burada mega historiografi var, böyük şəhərlərin historiografisi var. Onun üçün o mühimdir, tarixi kim yazır və kimin tarixini yazır. Onun üçün postkolonial deyəndə, tarixşünaslar deyəndə, postkolonial bir dənə də məsələsi budur ki, local, yerli tarix çox mühimdir. Bizim tarixşünaslığında yerli tarix yoxdur, mega tarixlar var. Böyük şəhərlər tarixları, sülalələrin tarixları, nə bilim bana, milli, lokal tarix yoxdur, bu bir. Ondan sonra ikinci nöqtə, ki mən sual verirəm, bu Europeanism var, Eurocentric var və Eurocentric historicism var. Bunu deyəndə bu Europeanism deyər, yəni biz elə qəbul edirik ki, yəni anadan doğumdan qəbul edirik ki, mavi, göz, sarışı, bilən adamdır. Birisi burada otursun, mənim təkin olmasın, amma bu olsa biz deyirik, doş at düşür. Nə deyir o adam? Qaçırıq ki, görək nə deyir? Yəni, belə bir qəlbin heyranlığı bizdə var, Eurocentrism var. Biz önləri qəbul eləmişik. Mən, məsələn, hər şey xaricdə çap olanda, ingilis dilində çap olanda, tez məsələn, İranda tərcümə edirlər. Belə fikir eləmirlər bunu tərcümə. İranın tərcümə işi çox yaxşı, çox böyük. Nəhəng şeyləri var, hər il məsələn, sərgiləri var, kitab sərgiləri var. Və o qədər kitab tərcümə edirlər, mən qalıram. Amma bu kitablar tərcümələri var. Nə, niyə axı? Niyə bu tərcümə şeysi var? Tərcümə pis deyil. Amma bu hayranlıq haradan gəlir ki, adam məsələn qərbdə basılan kitabları hər şey olsa biz onu hayranırız. Bunu biz qəbul eləmişik, çünki bunu Eurocentrism bizə veribdir. 19-cu əsrdə bizə başa salıbdır ki, biz irrational, yəni əqilsiz, məntiqsiz adamıq burada və rationality nədən gəlir? Avropadan gəlir. Yəni, deyil, continuity, yəni bir continuity var orada. Atendən başlayan gedər tam Rönesansdan və Rönesansdan sonra. Bir continuity var orada. İndi siz deyin ki, məsələn, Atena'ya, Rönesansa nə irtibatı var? Weber ilə, Aristo ilə nə irtibatı var? Niyə siz onunla zorla siz Atena'ya atarasınız, qorasınız, İngiltərə, nə irtibatı var məsələn? Amma o irtibatı yavaş-yavaş orientalizm ortaya qoyur. O irtibatı ortaya qoyanda bir Europeanism, Europeanism gəlir. Bu Europeanism istəyək-istəyəmək gəlir, bir Eurocentrizmə gəlir. Yəni Eurocentrizm, Weber diyor ki, deyir ki, modernitə haqqında danışdığı zəvəq Weber, deyir ki,
Doğum yeri modernite için Avrupa'dır. Doğum tarihini de verir. Bir Fransız inkılabı. Biz hanımız bunu kabul edememişiz. Weberian perception'i, Weberian tarihini biz kabul edememişiz. Bu Europe-centric'i kabul edememişiz. Ben bir defa başıma geldi, size tarif edeyim. Bir iclasta oturmuştum Oxford'da, danışırdık tarihşinasla. St. Anthony College'de, ben orada şeydim, adına sabatikalar etmiştim, anlamasını ödeyim. Mezunluğum orada, bir kalırdım orada, sabatikalık kalırdım orada. Danışırdık, tarihşinaslık hakkında danışırdık. Ben hele başladım, dedim ki 1905'ten başladım danışma, Rus inkılabından, ondan sonra danıştım ki İran inkılabından 6, 8 dedi mesela ikinci meşrutiyet, ondan sonra konstitüsyonalizm hakkında danışırdık ve bu reformlaşma. Onunla danışırdım, ondan sonra başladım, Meksik'te de danıştım ki öyle bir Meksik'te de bir konstitüsyonalizm olubdu 1913'te, Çin'de de olubdu, böyle hala havadan danışırdım. Birisi bana durdu orada dedi ki, dedim ki siz bilirsiniz ki bunları, birisi dedi ki yok ben bilmiyorum, bir tarihçi, İngiliz tarihçisi. Dedim siz Çin inkılabını bilmişsiniz dedi yok. Dedim ki siz Rus inkılabını 1905'i bilmişsiniz, Japon savaş dedi yok. Dedim İran inkılabı 1906 bilmişsiniz dedi yok. İkinci meşrutiyet dedi yok. Dedim yaxşı, Allah size sağlık versin. Oturdum orada. Bir yarım saat sonra bu adam başladı, öyle danıştı, geldi Fransız inkılabına. Fransız inkılabına geldi. Dedi, bana dedi ki, siz bilirsiniz ki Fransız inkılabına böyle oldu. Dedim, bilmiyorum. Dedi, siz Fransız inkılabını bilmişsiniz. Dedim, bilmiyorum. Bilmiyorum. Niye ben mahkumam? Şerif adam mahkumam ki senin tarihini bilir. Ama sen benim tarihini bilmiyorsan. Bu benim o departure şeyim, nedir o hareket noktam. Niye gerek Avrupa tarihi olsun, niye olsun? Onun için başladığı şey ki, bana göre o modernite diyende Weberian konsepti ben kabul edemiyorum. O Weberian konsepti of moderniteyi ben kabul edemiyorum. Doğma yeri Avrupa'daydı. Modernity bir global bir projeydi. Ben oraya koyuyorum. O benim sözümdü. Yani modernity, yani biz başlayalım mesela 1900'den beri başlayalım. Gerek mesela 1800'e, 1900'e 300-400 yıldır ki bir sürü şeyler başvurur dünyada. Hindistan'da Moğol İmparatorluğu var. Bak görür musunuz? Şahcihan'da neler başvurdu o dönem. Tamam şeyleri tercüme edildiler. Dini kitapları tercüme edildiler Farsçalar. Yani isterdiler bilsinler ne diyordu. Nucum vardı orada, astronomi vardı orada. Moğol İmparatorluğu'nda. Sefeviler vardı İran'da. Osmanlı İmparatorluğu vardı orada. Yani döyüktü ki mesela büyük imparatorların dönemiydi. Ve bu değildi ki fakat burada gıflette yaşayan adamlar var. Orada sen global bir projeydi moderni. Ve ben kabul edemiyorum ki Europe modernity bir European bir proje. Global bir proje. Ama bu Eurocentric logically gelir bir noktaya yetişir ki ben adını koymuşum historicism. Historiography değil, historicism koymuşum. Historicism diyende yani bir tarihti ki determinizm bir şeysi var. Yani şimdi biz hamımız oturmuşuz tabip otağı orada bir burada ne diyorsunuz intizar otağında oturmuşuz. Gözleme otağında oturmuşuz. Geldiler bizi çağırırlar. Modernleşmem sıra geldi. Gelin modern olalım. Evvel Avrupa oldu, ondan sonra oldu. Şimdi bizim sıra geldi bize. Tek tek gene biz modern olalım. O otağa girer, şapkamızı götürer, papak koy, papakımızı görer, şapo koyar, kravat takar. Ondan sonra modern adam bir tane saat, çift saatli koyar burada. Modern olalım olur. Yani bir historicism belenci gelir. Yani Marksizm de içinde böyle bir historicism var. Yani Marx özü de çok Euro diye gösterilir ki
fəlsəfədir. Mən marxistlə şey deyirəm, tənqidi baxıram, amma rədd eləmirəm. Tənqidi baxanda marxistlə çox eurosentrik bir düşüncədir. Yəni, Avrupaya gəldi verir. Bu historisizm ki deyəndə, tamamən gəlir bizim indiki həyatımızı görür. Biz tamamı iqtisadi, siyasi problemlərimizi istəyirik ki, Avropa modelinə həll edək. Məsələn, deyirik ki, indi istiqlal var burada, Avropa nə cür elədi, biz də həmən istəyirik o modeli təcrübə edək. Yəni, bu historisizmi biz qəbul eləmişik və adətkərli olmuşuq. Bir dənə nöqtəyə mən də deyim, tamam bunların şeysi var, vəqtiniz yoxdur amma elitizm və exceptionalizm var. Bu elitizm və exceptionalizm bu Sovyet hükümətinin bir dənə tarixşünasından iki elementi idi, çox element. Sovyet heç vəqt elitizmə sözdə qəbul eləmədi, rədd elədi. Amma kökə baxımda, o tarixşünası baxımda bu kök çox elitist bir historiografiyadır. Yəni, o historiografi, Sovyet historiografiyada kim elitdir? Vanguard of Proletariat. O parti, o hizmdir. O Vanguard of Proletariat. Ki gəlir, orada oturur və orada. Və ikinci noktada ki, o Sovyet şeydə var idi ki, hala bizdə də var, o exceptionalizmdir. O exceptionalizm, yəni, Azərbaycanda deyəm, exceptionalizm. İstisnalıq. Hər şey Sovyetdə istisnalıq. Hər şey. Yadınızda da o masal psixoloji, məsələn, şey vardı, pomodor vardı 2 kilo. Nə bilim, qarpuz vardı 5 kilo. Nə bilim, hər kəs qardaş-qardaşla yaşayırdı. Hər şey yaxşı idi burada, hər şey, yəni, inanılmaz hər şey exceptional, istisnai idi. Bu istisnai bizim şeyimizdə qalır, gəlibdi və biz bunu qəbul edirik ki, məsələn, kiçik millətlər özlərini, məsələn, Tacikistan gedir, Tacik, məsələn, mən deyim ya, kiçik bir millət Orta Asiyada, onlar da oturanda elə bir fişləyirlər ki, dünyanın şeyində oturublar, santrində oturublar. Bilmirlər ki, dünya bu qədər müxtəlifdir, bu qədər ölkələr var dünyada. Sən kimsən axı burada oturursan? Sən öz həqiqi gör, bax. Məsələn, mən gedirəm, Nagorno-Badakşanda gedirəm orada. Nagorno-Badakşanda, siz bilirsiniz, bu coğrafiyayı bilirsiniz. Nagorno-Badakşanda xarub ülkədir. Gedəndə orada Nagorno-Badakşanda gelirəm, o xarubda otururam, məsələn, istəyirəm tədqiq edib, görürəm orada bir cəmiyyət yaratdırlar, deyirlər ki, müstəqil Nagorno-Badakşan. Deyəm, qardaşım, bu müstəqillik olsa nə yapacaqsan burada? Yəni, belə bir eksepsiyonalız var, hər şey bizdə, hər şey şeyi bizdədir və bu siyasi şeysi də var, bu psixoloji ilə. Ondan sonra bir neçə dənə şey var ki, ikonografiya və nation var ki, bu tarixşünası bu kimi üzüm bir şeydir ki, mən indi danışa bilmirəm, bir neçə dənə şeysi sizə göstərim ki, siz bilin ki, mən nə deyirəm. Milli tarixi yazma çox mühümdür da, yəni hər ölkə milli tarixini yazır. Avropada da yazıblar, İngiltərədə, Fransada, Hollanda, Hindistanda da yazıblar. Amma bu milli tarixi yazma, ən gəlirik o suala ki, milli tarixini kim yazır və nə üçün yazır və kimin milli tarixini yazır? İndi Hindistanda bir məktəb var ki, başlayırlar bunu tənqid eləməyə. Adı o məktəbin adı Subaltern Studies-dir. Başlayırlar bu tənqid eləməyə. Çünki 20 sənə istiqlaldan sonra Hind tarixşünaslığı dominant oldu kimin tərəfində? Kongres Parti tərəfindən dominant oldu və onlar elit bir şey ortaya qoydular. Mən bir çəkə də mən sizə ikon göstərim ki, nə cür bu elit və elitist və exceptionalizm və tarix, sahtəki tarix şeyə gəlir, bugünkü milli tarixə gəlir, ondan sonra sözümü bitirir. Bunları təəssüf ki, bir vəqtimiz yox danışaq, Sovyet dövründə tarixşünaslıqdır, şeydir. Vaxtımız yox burada danışaq, elitizm, exceptionalizm, ingilis dilində də burada da istəməz. Belə, tarixi baxanda bu düşənbədir. Yəni, burada samanilər gəlirlər tarixə. Yəni, 1910 və 19-cu əsr,
Samani gəlir tarixə. Tacikistanın pulu olur samani, bir samani, iki samani, üç samani. Milli tarix köhnə tarixi gətirir, istir yapışdırsın bugünə. Gözəl. Amma fəqət budur ki, samanidən sonra nə? Yəni 10, 11-ci əsr və 19-cu əsr arasında böyük bir döyür var. İndi Tacikistanda qalıblar bu məsələ nəcür həll eləsin. Bütün evlərin adlarını da əsas binaların adlarını Manas, yəni o şeydə əmən şey bu Qırğızistanda Atayev deyir bunu. Qırğızistanda bu Manas məsələsi gəlir. Nəcür Manas özünü göstərir tarixşünaslar və bir ikon olur, bir pilar olur ki, bu milləti bir-birindən yapışdırsın. Ən gözəli sanır şeydədir. Qazaxıstandadır, İzbekistandadır. Bu Samarqand. Bu Samarqand bir bu Əmir Teymurdur. Əmir Teymur siz yadınızdadır ki, o Sovyet vəqtində gəlin, gedirdilər Leninin heykəlində ya şey heykəl, dua oxurdular falan. İndi alır ki, Allah'a şükür gedirlər, şeyə gedirlər, aşkərdir. Əmir Teymur gedirlər. Və İslam kəlimi Əmir Teymurda ki, çox şeylər yazırdı. Amma məsələ paradoks budur. Yəni siz tarixçisiniz, yaxşı bilirsiniz, paradoks budur. Mən deyirəm, gəlin postkolonial baxanda paradoksları yaxşı bir baxar. Əmir Teymur olubdu 15-ci əsr. Yaxşı, 14-cü, 15-ci əsr. Sual budur ki, Əmir Teymurdan sonra nə oldu ölkədə? Şeybanılar gəldilər. Şeybanılar vuruşdular Teymurlarla. Amma ta milli, Üzbəkistan milli tarixində şeybanların izi yoxdur. Mən həmişə biləndə tarix gəlib 1500 Üzbəkistanda durur. Heç şey yoxdur. Ondan sonra başlayır 1850-də ki, Ruslar gəlirlər. Kolonial dövr başlayır. Yaxşı, 1500-dən 1850-yə qədər nə var orada? Xanatda, Xivə, Buxara, Xana yoxdur. Tarix, milli tarixdə izi yoxdur. Çünki orada gəlir istəyir. Niyə biz şey seçmişik? Niyə Əmir Teymuru gətirmişik? Çünki tarixi baxanda ən böyük adamımız Məhəmməd Şeybani o qədər böyük deyildi. O qədər böyük adam deyildi. Lokal bir adamıdır. Ən böyük adam tarixdə şey, Teymurdir. Pəs Teymura gəlir saxlayaq, o olur bizim tariximiz. Amma Şeybanların məsələsi nə olacaq? Təmirlər məsələn şeydə, polislər şeydə, bir adı nədir? Markalarda məsələn Əmir Teymur gəlir, Şeybanıdan qədər yoxdur, puldan Əmir Teymur gəlir. Yəni bu ikonografiya nə iş ediyor? Mən milliyyət, milliyyətçi özünü göstərir və ən yaxşısı da bunu mən tapdım. Əmir Teymur, çox bir-birinə oxşurlar. Çox bir-birinə oxşurlar. Hələ o figur, yəni hələ düzələn adam aynı birdir. Bir də var. Əşədərə şeyin özbəki. Zaman dəyər. Bunu biz deyəndə təəssüf ki, bu məruzə tamamən bu PowerPoint ingilis dilində gedirdi. Mən eləmədim ki, ingilisdə sizə deyim. Fəqət istəyirdim deyim, bu postkolonial tarixşünas ki, Edvard Səid rəhmətli, çox ona biz din minnətdarı gəldi bu dəftəri açdı və bir böyük bir dəftərdir və adam baxanda görür ki nə yəni tarixi kim yazır, kim üçün yazır, niyə yazır və elemanlar var burada. Məsələn, Üzbəkistanın tarixi bütün əvvəldən axirə bir kişi tarixidir. Orada da yox. Mərdlik tarixidir. Yoxdur bir şey orada. Yəni, ülkənin yarısı məhddir. Gəlmirlər tarixi, oturub da evdə. Yəni, belə agentləri tərif edirlər, onun da tərifində belənçi bir tarixşünaslıq ortaya gəlir. Mən indi qapanım, onda suala gedəşdə danışaqlar. O şeyə də ihtiyac yoxdur ki. İndi istəyirsə, əvvəlcə sualları verirsiniz. Hə, buyurun, buyurun. Turaş bəy, çox özür istəyirəm, qısa bir şey. Demək istəyirəm ki, milli təlimin səviyyəsinə görə, məsələn, etiraf eləmək lazımdır ki, siz sayıq və sayıq. Avropa sayağı, Avropa tərzdə təhsil almışsınızdır. Yox, mən əvvəl təhsilim İranda idi. Sonra? Sonra xaricdə. Sonra
Oxford. Onu genişləndirmişsin də o sayan, ona görə mənə belə gəldi. Ona görə kənardan, yuxardan hər şeyə nəzər sala bilirsiniz, analiz edirsiniz və s. Bizim də məsələn, tragediyamız, bədbaxtçılığımız odur ki, o səviyyəyə qalxmaq üçün milli təlimi o səviyyədə görmək istəyirəm. Dediyim odur. Avropa, Avropa sentrizm deyilsin, ona görə bəziləri Avropaya göz dikmir ki, ona görə məsələn, itaat edirlər. Səviyyə müxtəlif, başa düşürsünüz. Səhsiz, yani əsas var. Ve o səviyyəyə çatandan sonra biz deyə bilərik ki, məsələn, mən mənə, sən məsələn, indi cəhd göstərməliyik ki, öz aləmimizdə bu kiçik tarixləri, lokal tarixləri, lokal tarixləri yazmaq üçün ona da səviyyə lazımdır, düzdür. Mən fəqət sözünüz düzdür, amma mən fəqət bir şey başa düşmədim o sözdə ki, siz deyirsiniz, buyurursunuz ki, məsələn, Avrupada belə deyib, biz belə qalmışıq, mən Avrupada təsirləmişim, düz. Amma sual budur, mən niyə gələm, mən şərq adamıyam, niyə gələm, məsələn, mən sizə bir şey deyim, bir şey deyim sizə, bu ülkədə, Solmaz xanım bilir, bir neçə dəfə biz müxtəlif ülkədə, Allah qoysa bir, bir neçə aydan sonra da burada da bir konferansımız olacaq. Bizim bir tane cəmiyyətimiz var, adı Seçsin. Yəni South South Dialog var. Mən deyərəm ki, siz düzdür. O Şövrəvi döyü vəxti, Sovyet vəxti, önəmçi şeylər olur. Niyə siz Hindistanı baxmısınız? Niyə Hindistanı baxmısınız? Hindistan dəhəngdir. Niyə Hindistan tarixşünaslığı? Mən gedəndə, mən iki yaşda qalıb oradaydım, Dehlidəydim. Getdim bir dənə kitab evində. Nə qədər kitab, teori kitab aldım. Postkolonial teori aldım. Hindilər yazımdan. Şahanə, mən onlardan çox şey edirəm, istifadə edirəm. Biz gələdə, biz fəqət olmasın ki, biz məsələn qərbə baxaq, ya Amerikaya şeyə baxaq. Mənim şeyim ki, Hindiyə gələdə şeyə baxaq. Hindilər, İngiliz dilidir, əsasən transmission idi, o qədər ki, İngiliz dilidir və daha geniş kitab dairəsi, oxu dairəsi var olacaq. Mən demək istəyirəm ki, sizinlə gəlmək üçün o səviyyədə durmaq lazımdır, onu demək istəyirəm. Və bunu da müəyyən şəraiti almaq olacaq, bu səviyyədə durmaq lazımdır. Avropaya çatanlar, mən demirəm ki, Avropaya nə bilimlərə çatmaq lazımdır, ötmək lazımdır. Məsəl üçün, mən istəyirəm ki, biz kosmosunda uçaq, məsəl üçün, oradan baxıb saat neçədir görəndə, biz hansı başqa bir məsələlərlə məşğul oluruz. Səviyyəmizi qaldırmaq lazımdır, buna da təhsil, təlimi, reform edəmək lazımdır. Bax, mənim fikrim bu. Keçmiş təhsil. Bir də çox
yüksek seviyeli, yani yüksek seviyeli Sovyet elini getirmeleri. Ve Sovyet elini dünya devletinin elini, bölge devletin elini. Ve bizim de çok güçlü bir metodolojimiz var. Şimdi onun müeyyen bir tarafını kenara koyuyor. Ama biz gelin danışalım, indiki bizim Azerbaycan elini. Çok güzel söz dedi yani kardeşim Suraç Bey. Bir mega tarih yazarım, milletin tarihini yazarım. Ama kişi tarihleri, bir kendin, bir rayonun, kişi hansı bir hadisenin tarihini yazdım. Orada ise yazdırlar. Hemen bunu ben diyeyim. Ne diye yazdım? Her kendi tarihini. Ben size bir şey diyeyim. Mesela ben geçen yıl bir kitap var. Adlanır İstoryoslava Republiki. Azerbaycan, Washington, Washington, Dinosatürk. Moskova'da çıkıp, Rani Sinek bu eşyasında, hem müellifle bir Rasim Alay. O, Azerbaycan'ın birinci şahslarının köməkçisi kimi, prezident aparatının 5. mertebesinden bakır, kanun deşili təsir edir. Mən de küşədə halk hərəkatının, kralı köşkünün biri küşədən yazmışam. Təsəvvür edin ki, bu kitab çıxır, Azerbaycan'a gəlir, 1000 nüsxə çıxır. 700 nüsxəsi Moskova'da yazılır, yayılır, 2 dənə də resiyyəndə çıxır. 700 nüsxə gəlib Azərbaycanda. 300 nüsxə gəlib Azərbaycanda. Demək, bir balaca bir kitab şirkətinin sahibi, özündən ibarət bir alim xanımdır. Zəng edib Azərbaycanın Evlər Akademiyasının fundamental kitabxanasının direktoru. Dediyim ki, biz belə bir kitab çıxır, iki Azərbaycanlı yazıb Moskvada çıxır. Onun iki nüsxətini istəyirik kitabxanaya bağışlayaq. Deyib, kim onu yazır? Deyib, Rasim Ağayərdən Zərbiş Ərzadır. Deyib, onlar mütəllif uçulardır. Mən isə deyilər ki, mən deyək ki, olmuş kitablarında o adamların kitabları olurdu. Bax, indi mən kitabı yazmışım. Azərbaycanda bir Hüseyin Bala Səlim olmalıdır, bir resim yazı olmuşdur. Mənim fikrimcə, Azərbaycan elmi üçün, Azərbaycan tarix elmi üçün çox mühümdür ki, hələlik bu hərəkatın iştirakçıları kitabdırlar, əksəriyyəti. Onlar yazsınlar, öz xatirələrin yazsınlar, xatirələri təsvir etsinlər. Bizdə yox, yazıblar. Məsələn, mən bilirəm ki, Azərbaycan xalq edəsinin tarixində bir elmlər doktorluq adına bir dissertasiya yazdı. O dissertasiyanın mənbələrinin 98% azadlıq edir. Bu necə tarix olacaq, hamı bilmir. Bu demək bir mücadilə var. Maşallah siz yəqin ki, bizim kitab mağazalarına getmişsiniz. Oradakı rəhlər var, xüsusi rəhlər var. Ulu öndərin şəkilləri, onun varisinin şəkilləri. O da bir tarix. Azərbaycanın müasir tarixi iki əsatir üzərində bulunur. Əsatirin deyil ondan ibarət ki, qara bir imperiya var idi, tam zülmət kimi qapqar, əsəri. Bu zülmət kimi qara ölkələrdə bir dənə Ağabbar Respublika var idi. Azərbaycan. Niyə bu qara imperiyada Ağ Respublika vardı? Çünki onun başında Heydər idi. Və bu qara imperiyada Ağabbar Respublikanı Heydər çox böyük uğurla inkişaf elətdirirdi. Elmini, mədəniyyətini, xalqı ağ günə çıxarırdı, azadlıq vardı, demokrasi vardı, deyir, adım iyilər bunlarına getirdim istədi. Qara qüvvələr onu hakimiyyətdən kənarlaşdırdı və xalqın qara günləri başladı. Düşmələr ayaq açdı Respublikaya. Respublika dağılırdı, parçalanırdı, xalq ayaqda qalmışdı və birdən ağına gəldi ki, mən belə bir böyük bir oğlum var, sərkərdən, qəhrəman dahi, ona dedilər ki, xaric edir gəl hakimiyyəti, dedi, istəməm, küsürəm sizdən. Dedilər, sən Allah gəl, sən Allah gəl, dedi, yaxşı, gələrəm. Gəldi, Azərbaycanı xilas eləndi, nəsillərə qalan sərvət qurulumu dövlət. Və bu bir... Bir əsatdır. Bu bir əsatdır. İndi ki, bir əsatdır. Qafqara bir respublika var idi. İçində də Qafqara Azərbaycan olmalı. Xalq ayaq altıda qalmışdı. Xalqın qara günləri başladı. Yadırlı qəsbiyalar ayaq açdı ölkəmizə. Xalq qaldı neynəsin? Birdən xalqın içindən qəhrəman oğullar çıxdı. Xalq yerəsini dedirlər. Milli hərəkat. Onlar xalqı oyatdılar, hamısı qaçdılar. Bir qəhrəmanlıq sinfoniyası, ikinci qəhrəmanlıq sinfoniyası, üçüncü qəhrəmanlıq sinfoniyası və müstəqillik əldə etdilər. Qan hesabına. Və bu zaman bəd adamlar kənardan, sağdan, soldan gəldilər, hakimiyyəti onların əlindən aldılar, Azərbaycan içərdən qara günləri başladı.
Əgər istəyirsiniz ki, ağ günlər qayıtsın, gəlin bu həmin milli demokratlara səs verin. Bu da o bir əsasdır. Və bu iki əsasının arasında xalq qalıb çəkdir. Mən də sıravi bir vətəndaş kimi yazmışam ki, bu mən ayın 88-ci il fərqədə oxşar bayrağın 13-də filan yerə gedim. 14-də filan şey oldu. Və 89-cu ildə filan söz oldu. Filan kəs belə dedi, filan kəs belə dedi. Və axırda da bu alındı. Və mən axırda demirəm ki, bütün bu arsaların arasında hakimiyyəti istəyən, nefti istəyən, vəzifələri satmaq istəyən adam durur. Yox, mən demişəm ki, o xaslər elə getdi ki, axırda o istəyən olur. İndi bu hakimiyyəti istəyən adam bu işlərin həyata keçməsində olub, olmayıb, mən orada olmamışam. Amma bu adamlar üzəri həkim işi var. Dərsdən hesab edirsən ki, sən tarix yazmışsan, ya şəhadət getirsən, o ayrı-ayrı bir şeylərdir. Yox, ayrı şey deyil. Yox, sizin kitabı ayrı nəzərlə də baxmaq olar ki, bu nə yazırsan, o hadisələrin iştirakçılarsan, orada sən subyektiv, şübhəsiz subyektiv mövqeyin var, o istəsən də, o cümlədən rastlı, o başqa məsələdirsən, intellektual səviyyə, sən düşüncə tərzinsən, özünün məharətin odur ki, sən olaraq var qədər obyekti vermişsən. Amma mənə elə gəldim ki, bugün bizim söhbətimiz ondan daha bir, başqa bir səhvidə gedir və Esmirada xanım bizim çox ağlılı bir nöqtəmizi toxundurdu ki, yəni daha doğrusu Turaş bəy ona bir təkam verdi və o da onun, mən Esmirada xanımın mövqeyinə razıyam nə barə, çox üzr istəyirəm ki, Zərdüş o qədər maraqlı həm söhbətdir ki, mən qorxuram ki, biz hakimiyyəti alsın o ailə, biz burada oturanlar başqa danışan məclisdən gecə söhbət, yəni məclisin hakimiyyəti. Mən bugün istifadə edirəm ki, bugün bu idarəçilik mənim əlimdədir, icazə verin. Mən sənə biz gecə gündüz qulaq atmağa hazırıq, razıyıq. Kitabımı oxumuşum. Xırda tarixlər haqqında nəyəm? O şifahi tarif, birisi ilə bir yerdə. O şifahi tarif bir proyekt dedi ki, yəni ki, biz bəlkə o tarifə yaxşı baxmırıq, amma onlar o institutu çox mobil işləyir və 88-93-cü illər ərzində bütün bu hərəkətdə olan həm kommunist liderlər, həm bu xalq hərəkatında iştirak edən adamların hamısından biz müsahibə aldıq. Mobil millər. Və xalqın nümayəndələrindən aldım. Vasitə satan. Hə, öz tərəfindən deyim ki, o, mən hesab edirəm, o da istinadır, son bir həqiqət deyil. Ona görə ki, xüsusilə, əvvəla hər kəsin öz subyektiv mövqeyi idi, yəni onu kompleks baxmaq lazımdır. İkincisi, o partiya xadimləri şübhəsiz ki, səmimi deyildilər. Yəni, axıra kimi hamı qorxurdu, çox sözü, amma mənbədir, yəni o mənbə yarandı. İndi lokal tarif haqqında da qoyuruz. Mən fəqət bunu deyim ki, yəni mənbələr müxtəlifdirlər. Biz heç vaxt bunu iddia eləməmişik ki, o mənbə tək mənbədir və liqanə mənbədir. Gələn mənbələr gəldilər, Zərdüş çox yaxşı dedi ki, siz o həyatı geçiribsiniz, siz gələ yazarsınız, öz xatırasınızı yazarsınız ki, biz bir hafta nə başlıyoruz bu məmləkətdə. O çox mühümdür. Amma o məhəlli tarixlər, mən fəqət bir tarixşünası mənzərəsindən deyim sizə ki, ümumiyyətlə çox həm Avropada, həm Asiyada tarixşünaslıq sənələr, əsrlər olubdur ya politik tarix, ya siyasi tarix, ya sülalə tarixi və biz. 20-ci əsrdən beri başlı təzə bir məktəb və o da sosial tarixdir. Yəni, yavaş-yavaş sosial tarix gəlir, ictimai tarix gəlir. Və biz onu deyirik ki,
aşağıdan bakmak tarihi. Yukarıdan değil, aşağıdan bakmak. Yani bizim amillerimiz, faillerimiz elit değiller, belki küçümler. Yani ne vengardı proletaryadılar, ne demin şahsılar, ne falandılar, ne elitler. Yani aşağıda bir şey bakır. Bunu aşağıdan bir bakışa his fifran below diyorlar. Ama şimdi tekriben 30-35 ildir ki yine de bu sosyal tarihinde böyle taze bir mektep gelirdi. O da günlük hayat deyirler. Everyday life deyirler. Mesela ben size bir tane nimune vereyim. O 1935 ve 39 hakkında çok kitap var. Ruslar yazırlar, Avrupalılar, Asyalılar çok yazırlar. Yani o Stalinist represi hakkında çok var. Medvedev, ne bileyim o birisiler yazırlar. Ama çoğu bu kitaplar bana göre siyasi tarih. Ve siyasi yukarıdan bakır, data verir, neçə nəfər getdilər, neçə nəfər falan. Ama ben bilmirəm, mesela Magadan'da ne baş verdi? Hayat ne cürüdü Magadan'da? Günlük hayat. İndi təzə bir İranlı Doktor Səfəvi bir tane kitap bırakıbdı Tehran'da. Der Magadan kesi pir nemişəbəd. Magadan'da heç kəs qocalmır. O kadar yaxşıdır. Mən o kitabı okuyanda sabahdan akşama kimi göstərir ki hayat ne cürüdü Magadan'da. Millet ne cür yiyirdiler, içirdiler, yatırdılar, işlirdiler. Belə bir sosyal tarihi var. Mesela var mı? Siz yaxşı bunları bilirsiniz ama bir şey var. Mesela ben o iki tane roman var. Elia Ginsberg yazırdı. Onu bilirsiniz siz. O kitabı adam Ginsberg kitabı okuyanda çok hoş gelir. Adamlar gelirler, gedirlər, orada ne başlıyor. Hala hemen o da siyasi tarih. Yaxşı. Onlar siyasi tarihler. Ama bir tane Patricia Fitzgerald bir tane kitabı var. O kitap o kadar küçük bir kitabdır. Adıdır Everyday Stalinism. Yani günlük Stalinism. Yazıbdı. Amerikalıdır. Çok yaxşı, əla Rus dili bilir. Çok liberal adamdır. Anti-Sovyet deyil. Yani Hoover Institute'dan gelmiyor. Anti-Sovyet deyil. Liberal adam ama günlük hayatı gösterir. Günlük hayatı nereden gösterir? Onun materyalları, sorsları nedir? Kravata değil, İskra değil, İzvestiya değil, Moskova'nın arşivi değil. Gedibdi lokal, küçük şehirlerde arşivleri açıbdi. Görübdi hayat ne cür idi o 1930'da, o küçük şehirlerde ne cür idi? Mesela evlenme, boşanma, içme, gülme, giymek ne cür idi? Hayat ne cür idi? Yani İslam'ın vaktinde ben ne cür yaşayırdım? Tatil günleri ne cür geçirdi? Ne bileyim evde ne cür yaşayırdım? Evde ne cür danışırdım? Bunu ben deyirəm everyday life, onun da bağlıyorum bu local history'a yani kırda. Yani maga değil artık küçük şeydendir. Hele bu çok küçük ve bu nimune kadar verir misin? Ben bir şey deyim ki, ben tamamıyla razıyam Turaş Bey'le. Ama bir moment var ki, siyasi tarih olmadan o günlerlik tarihin yazma ve anlama mümkün değil. Bir seviye canında onu yazmak. Ancak o günlük tarih o adam için anlamlı ve maraqlı ola bilər ki, o adam siyasi tarixi artık bilir. Ondan sonra o məsələni o görür ve o insanın hayatını ki, çünkü insan təşrif yaşamır ki, müəyyən bir ölkədə zaman kəsildi o büyük siyasi siyasətin vurduğu qanunlar çərçivəsində yaşayır. Buyur adam. Mən sizin dediğiniz sözlere elave olarak demek istedim ki bu gündelik tarih yani 19. əsrdə anal məktəbi Fransa'da yaranır, Brodel'de onun yani yaratıcısı, valisi Brodel hesab olunur ve o Brodel yani Solman Hanım'ın sözünün cümlesi
elə yüksək biliklərə malik adam olub ki, o biliklərə arxalanaraq, o bu siyasi, yəni siyasi tarixi bilə-bilə, iqtisadi, siyasi, qlobal tarixi öyrənib, öyrənəndən sonra bu gündəlik tarixə gəlib çıxır. Ona görə bu 19-cu əsrdən başlayaraq, bu günləri əslan olsun ki, bu bizə indi-indi gəlib çatır. Yəni sizin də vasitənizlə, yəni sizin leksiyalarınız vasitəsilə və xaricilərdən yenə də gəlib çatır. Ancaq bizdə də belə ənənələr var idi. Bizdə belə ənənələr var idi. Bizim, yəni, xırda şəhərləri gəzmək vacibdir. Kifayətdir ki, bizim məsələn, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlləri, ortaları qəzetlərə nəzər salanda, yəni məhbu orqanlarda, orada çox yaxşı elə gündəlik tarixin təsiri görünür və bu, yəni belə bir məqsəd qoysan qabağına, təbii ki, onu çata bilərsən və çox maraqlı bir şey alına bilər. Əfsuslar olsun ki, bizə son zamanlar tendensiyalar tamam başqa səmtə yönəlib. Yəni, bu Qarabağ münaqişəsi ortalığa çıxandan sonra bizim əsas tarixçilərin istiqaməti, işi ancaq erməniləri iştira eləməkdən ibarətdir və öz həqiqətimizi dünyaya çatdırmalıdır. Təbii ki, bu iş də olmalıdır və yerinə yetirilməlidir. Lakin, bilirsiniz, mənə elə gəlir ki, bu iş bir tərəfdən yerinə yetirməlidir və dünyaya çatdırılmalıdır. Çünki ermənilərlə müqayisədə biz çox ucuz duruq da, informasiya müharibəsində. Demək olar ki, yüzlərlə, minlərlə kitablar onlar çıxardırlarsa, biz bir kitabla çıxardırlar. Bu işi görməklə yanaşı, biz öz tariximizdə, yəni müasir tarixin istiqamətlərində, müasir dövrdə hansı ki istiqamətlər var, biz o tarixə nəzər salmalıyıq. Çünki biz yenə də yerimiz alacaq. Biz bir tərəfdən bu ermənilərə başımız qarışıb, yenə də bizim öz tariximiz, yəni öz proseslərimiz, dünya proseslərimiz biz yenə kənarda qalır. Bizim mənim üçün böyük faciədir. Çünki mən, məsələn, istədiyim şeylərə özü də indi nail ola bilmirəm. Çünki görürəm ki, əvvəl mən bu işi görməliyəm, sonra olursa işi görməliyəm və s. Mənə də gəlir ki, bu barədə bizdə doğrudan da çox yaxşı olardı ki, birincisi, tarixçilər içərisində xarici dillər çox yüksək səviyyədə deməli, tədris olunaydı. Esmeralda xanım demişkən, doğrudan da tədris sistemi, birinci, nəinki birinci, hətta bağçadan, qaraq, yəni, baza təhsili, deməli, bağçadan başlayaraq, deməli, ali məktəblərə görə sistemləşdirilmiş təhsil, deməli, sistemi yaradılmalıdır. Bu təhsil sistemi yaradılmasa, biz heç nəyə nail ola bilmərik. Tək düz doğrudan da çox istedadlı adamlar nəsə yaza bilər, ancaq o da dünya səviyyəsinə elə də çıxış yolunu tapa bilmək. O görə, ümumiyyətlə, tarixin problemlərini, Azərbaycan tarixin problemlərini həll eləmək və müzakirə eləmək üçün böyük bir ehtiyac var belə bir seminarlara. Buyurun, çox cavab versin. Bir qısa bir remarka verəcəm. Sonda Edward Said ilə bağlı. Bizim bu gördüyünüz filmdə də, sizin çıxışınızda da Edward Said'in doğrudan da böyük alim olduğunu və ondan qabaq da biz təbii ki okumuşduk onun. Mən şəxsən bir 3-4 məqaləsini okumuşdum. Əslər olsun ki, bu kitabı Orientalizm kitabını okumamışdım. Lakin o Orientalizm kitabından hissələri okumuşdum. Və belə bir təsəvvür yaranırdı ki, o şərqi qərbə qarşı qoydu. Deyirsiniz, yəni qərbi şərqi qarşı qoydu. Mənə elə gəlir ki, müasir dövrdə yəni bu çox da arzu olunmaz saldır. Nəyə arzu olunmaz saldır? Yəni o elə şeylər tapırdı ki, məsələn, romanların özündə də, Jane Austen'in romanında da, yəni ki, burada nə ola bilər şərqə qarşı? Onlar Hindistanda düzəldilmiş deməli, çaşqalardan, stəkanlardan çay içir. Yandılar və Hindistanı koloniya hesab edərək, yəni belə xırdalıqlarda da var idi. Mənə elə gəlir ki, bir az o ifrata, necə deyərlər? İfrat dərəcəsinə çatmışdı Edward Said. Öz, deməli, qərblə şərqin üzrə qoyuşu, qarşı durmasına. Sizə elə gəlir. Əvvəl mən
deyim ki, mən heç vaxt siyasi tarix müdarlığa müxalif deyim. Yəni, tarixşünaslıq müxtəlif şöbələri var, ide tarixi var, siyasi tarix var, sosial tarix var, ictimai tarix var. Yəni, siyasi tarixdə bir şöbə var və çox da insanmalı, yaxşı şöbədir, yaxşı çəkdir və o da özü yeri var. Amma mən, çünki özüm sosial, ictimai tarixdir, mən öz malımı satıram. Yəni, kəs öz malımı satıram. Mən də öz malımı haqqımda danışıram ki, ictimai tarixin əhəmiyyəti nədir? Çünki siyasi tarixini hər kəs yazır və bilir və düzünü deyim ki, biraz da asaddır. Yəni, bunu demək istəmirəm, asaddır. Siyasi tarixçilərə ihanət eləmək istəmirəm. Amma asaddır. Məsələn, mənim tələbələr, doktora işləyən gələn tələbələr birinci dəfə istəyirlər siyasi tarix yazsınlar. Çünki məlumdur, arşiv orada, məlumdur. Hələ mən deyim, o arşivə getmə, gel 200 kilometr gəl o kətdə, orada, o birisi şeyə, o birisi, biraz çətindir də oraya getmə. Arşivlər, siyasi arşivlər məlumdur, amma arşiv siyasi tarix mühimdir və həmişə də mühim qalacaq. Yəni, önün şeysini mən inkar eləm. Amma mən o ikinci sual ki, siz dediniz Edvard Said, mən tərsinə, mən Edvard Said heç vaxt bu şərq qarşını qoymur və bir dənə şeysi də var, təəssüf ki, Hamlet müəllim yoxdurdu. Mən gəlmədən qabaq bir neçə dənə şeyə Hamlet müəllimi göndərdim ki, gəlmədən qabaq dağıtsın və bildirsin. Onlar məsələn bir dənə yaxşı bir dənə məruzəsi var Huntington əleyhində. Və deyir ki, bu rest and rest, bu nə qədər səhvdir, elə belə bir şey yoxdur, rest, rest yoxdur. Yəni, Edvard Said heç vaxt deməyir ki, məsələn, orientalizm, oksidentalizm. Yəni, hər şey yaxşısı bizdəndir, pisi oradadır ya, bülbül həmişə Şirazdan oxur, nə bilim, qumri oradan oxur, belə bir şey demir. Deyir ki, o fəqət buradan, məsələ buradan çıxır ki, aya, o mənim sözümdür, biz qəbul edirik ki, bu 1500-dən beri dünyada gələn bu proje, modernity, individualism, individual autonomy, autonom, nə deyil, individual autonomy? Bunlar, bu modernitə ilə gəldirlər, individualism, individual autonomy, bunlar global bir projə idi ya Avropa bir projə idi? Sual buradan gəlir. Mən deyirəm global idi. Mən demirəm, bu Weberian şeysini o rədd edir, mən də rədd edirəm, bu postcolonial theory rədd edir. Subut da edirik ki, həmən vaxt ki, orada baş vururdu Almanda, 19-cu əsr, burada da verirdi. Amma biz bunu görmək. Məsələn, mən sizə bir nimunə verim, fəqət tək bir nimunə verim. 1553-də bir dənə səfir gedir Viyana'da, İstanbul'a. Adı da Gujian de Buzbek. Bunun kitabı var, Turkish Letter, Türkiyədən məktublar. Mən onu gətirdim, Şahinə verdim. Dedim, o çox yaxşı ki, okumadım. 16-cı əsrdə, yəni 1553-də bu İstanbulda bir xeyli ay qalır və kağaz yazır oradan ki, Türkiyədə nə baş vurur. Bu əsən başa düşmür ki, Türkiyədə nə baş vurur. Çünki Türkiyə düşməndir, Osmanlı İmparatoru düşməndir. O baxışdan hər şeyi görür. Məsələn, deyir ki, Türklər bilmirlər, saat nədir, vəxt nədir. Mən görürəm ki, 500 il qabaq Şeyx İbrahimin kitabı var, saat haqqında. Mən deyirəm, həmən o vaxt ki, Buzbek bunu yazır, Təbrizdə saat var idi, İsfahanda saat var idi. Deyir ki, müsəlmanlar saata müxalifdirlər. Çünki o zəngi çalır, müxalifdirlər. Müsəlmanlar heç vaxt saata müxalif deyirdir.
müsəlmanlar o zəngə müxalif idilər. O çünki o kilisiyə gəlir. Xaqaninin şeirini oxuyursunuz siz, üstadsınız. Deyir, sobhe dər kəf mi gözəşdən bağımdad, bang nağus muğan əz peyfetad. O nağusdir, o nağusu deyəndə Xaqani bunu deyir. Xaqani deyəndə saat məsələsidir, zəng məsələsidir. Ondan sonra siz İrana baxanda, Türkiyəyə baxanda saat var, amma zəngsiz saat. O zəngsiz saati mən adını, çünki plak ingilis deyəndə zəng deməkdir. Mən axtarırdım ki, bir ad tapım ingiliscə, çünki məqalə yazırdım o bu arada, nə ad tapım? Sonunda birisi Maleziyada mənə dedi ki, adını qoy, non-striking clock, zəngsiz saat. Müsəlmanlar saata müxalif döyürdülər, disiplinə müxalif döyürdülər. O saat zəngi, nağusu deyil ki, nizə şey edirlər. Yubiliyonunu qeyd edən sultan nədir? Osmanlı sultanı. Ən son. Əbdülhəmid. Yubiliyeni qeyd edən hər şəhərin Osmanlı İmparatorluğundan əmr etdi ki, hər şəhərdə gələ bir dənə saat bürcü ki, tavır, plak tavır. Amma o saat bürclərini baxanda hamısı zəngsizdir. Saat var, amma zəngi yoxdur. Bax indi, Qujyen Dubuzbək 1553-dən gedir İstanbul'a, baxmır ki, zəng nədir, o görüşdə, o baxışda baxır, deyir ki, müsəlmanlar saata qarşıdırlar, müxalifdirlər. Yox, qardaşım, saat deyil, zəng məsələsi. Yəni, belənci şeylər çox var tarixdə. Bir sual var bizim. Siz özü təqdim edin. Baba Bayramlı, Xəzər Universitesi, Siyasi İlimlər Departamentinin müdiri. Turaz bəy, çox sağ olun, çox maraqlı çıxış edədiniz, orijinal fikirlərinizlə, onun səhvərdən də yaradıcılığınızla tanışır və onun da bilirik, yeni bir baxışınız var, tamamilə fərqli tarixi proseslərə, o cümlədən Azərbaycan tarixin özünə. O, mənim sorum sizin bu modernite dediyiniz məsələ ilə bağlıdır. Siz qismən indi axırıncı tanışıqlarınızda bəzi elementlərini onu dilə gətirdiniz, amma hər halda sualını vermək istəyirəm ki, tam cavab alın o məsələ ilə bağlıdır. Mən sizin onu deyim ki, tənqidlərinizi bölüşürəm ki, qərb tarixçilərinin modernite dediyi şeyi, deməli, özlərinin gördüyü kimi yalnız son yeni dövr tarixi ilə bağlamalı və sizin də bu şəkildə məsələni qoymağınız ki, buna qlobal yanaşılmalıdır. Yəni, modernite məsələsi varsa, buna qlobal yanaşılmalıdır. Əgər elədirsə, sizcə dünya tarixinin həm qərbi, həm şərqi əhatə edən elə bir dövrü varmı ki, həmin o dövrü biz götürək və deyək ki, həmin bax, moderniti burada başlayır. Bu, həm qərbi, həm şərqi təmin edə bilər. Mən deyirəm də, mən dedim sizə, ərz elədim. Mənə görə 1500-dən 1650-yə kimi nə baş vurur qərbdə? Mən kalvinizmə tuturam, luterizmə tuturam orada. Mən gedirəm o kalvinizmi və luterizmi baxanda, gedirəm Moğol İmparatorluğunu baxıram, görürəm Moğol İmparatorluğunda, Cahangir vəxtində nə baş vurur? Çini baxıram. Yəni, mən deyirəm ki, bu modernitə, mən o modernitədən əvvəl danışmıram. Yəni, Moğol və ondan sonra Səlcuqlar, o başqa bir məsələdir ki, başqa bir çərçivədə ondan baxsın. Amma 1500-dən beri deyəndə bu bir qlobal bir dönəmdir, bir dövrdür. Bu dövrdə çox şeylər baş vurur, dünyada baş vurur. Dünyanın çox yerində baş vurur ki, bunların fərqi 50 il, 60 il belə fərqləri var. O çox böyük var. Məsələn deyəndə, mən həmən məsələn biz deyirik, sənət gəlir, hə? Sənət gəlir. Mən məsələn, Şoray Milli Məclisində, Tehranda bir dənə yaxşı bir dənə şey tapdım, manuskript tapdım. Məsələn, 16-cı əsrdə İsfahani yazıbdır, üç risali sənəti. Mən demirəm ki, orada da həmən qəd sənət iktişaf eləmişdi ki, məsələn, Yaxlandanda eləmişdi. Mən istəyirəm, deyirdim, o vəxtdə İstanbulda, Tehranda, Kəlkətədə,
Dehlidə o dəqdəqə var idi, o fikir var idi, o şey var idi, gələ bir şey dəyişsin. Yəni siz deyəsiniz ki, o autonom, o individual autonomy deyəndə, autonom, individual deyəndə öz sözdə var idi. Siz gedin, məsələn, Moğol imperatorlarının şeylərini baxın, görün. O vaxtda məsələn Əkbər Şah deyəndə ki, ayin Əkbəri gəlir, o ayin Əkbəri nədir? Kökünü baxanda, ayin Əkbəriyi baxanda, görürsünüz ayin Əkbərinin kökü, individualizm otanimi var orada ayin Əkbəri. Deyirəm, gəlirsən, müsəlmansən, yahudsən, nəsən, nəsən, bu şəhərin, bu ülkənin vətəndaşısan da, otanimi, otanimi, bu hələ Luther demir, Əkbər. O dinlə demir, bu dinlə deyir. Yəni, bu qədər belə kiçik şeylər var. Amma mən deyirəm ki, bu qlobal bir şeydir, qlobal bir projəyidir. Hə, buyurun, Fərdi. Mən də istəyirəm, amma özgür deyilmi, yəni sual qoyun. Fərdi, çox dərin ağrıyım. Çox dərinə getirir. Yox, bir qədər mən bir öz nəzərimi istəyirəm, deyim ki, bəlkə o da sonra Fərdi özündə ona cavab versin. Mən elə gəlir ki, Frans Bey, bu Edward Said'dən çıxış edərlər, bu orientalizmin elm kimi boynuna öz olduğu, o elm özü götürdüyündən daha böyük bir vəzifə qoyur və ondan misiya qoyur və ondan onu tələb edir. Orientalizm elmi özü mənim aləmimdir. Elə kolonializmdən tələbindən doğaraq, yəni biz onları burada elə başa düşürdük ki, ondan yaranan bir elmdir. Yəni, o dövrdə ki, bu qərb ölkələri gedir, işğal edir bu şəhəri, məcbur olur ki, bu ölkəni başlasın öyrənməyə. Şübhəsiz o dövrün artıq ən əvvəl iqtisadi cəhətdən geri qalmış bir dövrünü tutur da, yəni bu kolonial dövrlərin ki gəlir, onlar da buna müstəmləki olur. O nəzərdən yanaşır, son, ən əvvəl siz özünüz şərşünaslar bilir ki, nəyə başlayırlar öyrənməyə. O cümlədən də İran şünaslığı, o cümlədən də hələ Rus şərşünaslığı. Ən əvvəl başlayır son əsrlərin tarixini öyrənməyə və o elmi çərçivədə o elm yaranır bir şərşünaslıq elmi kimi. Şübhəsiz inkişaf elədikcə başlayır onun keçmiş əslinə qayıtmağa. O baxımdan mən hesab edirəm, Turaş bəy deyir ki, o orientalizmin son heç olmasa 500 il, 600 il. O dövrün tarixi ayrı-ayrı sivilizasiyaların tarixidir. Heç də şərqşünaslıq elminin obyekti ola bilməz. Şərqşünaslıq nisbətən daha məhdud bir elm sahəsi olur və o həddə görünür bəlkə də mənfi nəzərlə öyrənir. Yəni, kartina o mənzərə mənfi çıxıb ki, öyrəndikləri mənfi ki, Edward Said təsdiqkeş olaraq başlayıb o nəzərləri tənqid eləməyə. Yəni, onun o kökündə də bir səbəb var, yəni real bir səbəb var. Turaş bəy özü gələr, bu qərbdə oturan şərqşünasları əlbəttə bizə nisbətən o qədər daha çox məlumatlıdırlar ki, o həddə gəlib çatandan sonra mən Əsmiraca xanımdan 100% razıyam ki, gələk o qərb məktəbini, qərb tarixçili məktəbini keçirsən, onun hər o əlifbasından tutmuş, onun bütün o kökünə kimi ona bələd olasan ki, ondan sonra hazırlıqlı olasan ki, sən ona tənqidi baxasan və onun naqisliklərini də görəsən. Bax, bu baxımdan mən necə deyərlər, çox rahat qabul edirəm bu şərqşünaslıq elmini. İndi Fərdan buyursun. Çalışaram, çox qısa. Yox, nə qədər sənə limit yoxdur, çünki məmnuniyyət. Çox dərində gedir. Birincisi, mən onu deyirdim ki, bu Sovet elmində bir tarixi proses deyilən bir məqsum vardır və o tarixi proses ümumilikdə heç də onun da nəzərdə tutmurdu ki, hansı isə bir planetimizin güşəsi başqa planetin güşəsindən tamamilə ayrılıqda inkişaf edir. Və bu da həqiqətdir, mütəxəssislər onu bilirlər ki, əgər Yunanistan tutarlı, deməli, Avropa mədəniyyəti, sivilizasiyasının özəyi sayılırsa, Yunan mədəniyyəti də, onun kökü də qədim Misir mədəniyyətinə, yaxın şərq mədəniyyətinə gedir. Biz də onu da bilirik və çox yaxın bağlılıqda olur. Yəni, bu söhbət ondan gedir ki, həqiqətdə, reallıqda,
mənim deyil, bu məsələnin üstündən yenə qayıdacağım sonra bir yetimlaşdıranda. Bu bağlılığı, bu inteqrativ, qlobal tarixi prosesin qanuna uyğunluqları hər bir yerdə özünü göstərib və bəlkə də sıx tamasda da olublar. Onun qısa belə çox konkret misalları ondan ibarətdir ki, texniki tutağın inqilabın əsasını qoyan bəzi ixtiralar şərqdə ixtira oldu, sonra qərb mühitində artırılır və sonra da qərbin qabaqcı mövqeyə çıxmasına şərait yaradır. İndi isə və söhbət ondan gedir ki, bu daimi, bu tarixi bir proses hər zaman baş verən tarix. Bu real lakin tarix haqqı bizim təsəvvürlərimiz yazılar üzərində olur və tamamilə doğru deyir ki, tarixşünaslıq, yəni tarixin yazılması heç də bu dərinliyi əvvəlcədən əks etdirmirdi və doğrudan da elit, exceptionalist və s. kimi xüsusiyyətlərlə fərqlənirdi. Və mən deyərdim ki, onu çox belə incəliklə bizə təqdim etməkdə uğurlu oldu Turac bəy. Göstərdi ki, bax, bu gündəlik tarix olanda bu artıq qlobal tarixin mahiyyətini, özəyini üst qata çıxarır. Lakin bu qlobal, deməli, o fərq, deməli, insanın, şəxsiyyətin, bir fərdin xüsusi bir dəyər olmasında olmağını deməli, qərb dərk etdikdə yenə də bunu o keçmişin dövründən qalan deməli, siyasi üstünlük, siyasətdə aparıcı bir rolu yeni bir qazancı kimi təqdim etmək istəyir. Yəni, demək istəyir ki, bu mənim mədəniyyətimə məxsus olandır. Mənim mədəniyyətimi necə deyirlər, səciyyələndirən bir şeydir. Halbuki, diqqətimiz doğrudan da buna verilməlidir ki, bu tarixşünaslıqda bu meylin uğur qazanması əslində həqiqi tarixə bizim yaxınlaşmağımız deməkdir və köklərimizə və qlobal tarixin nədən ibarət olmağını daha dərindən dərk etməsidir. Mən belə ümumi deməli, fikirlərimi burada bitirmək istəyərdim. Eyni zamanda bir-iki dənə qısa şərhim var. Əlbəttə ki, bu maraqlı oldu biz deməli, Edward Said'in bu düşüncələri ilə bir qədər də belə öz dilində tanış olduq. Halbuki kitabda da bu vaid qədər yazılır. Mənə elə gəlir ki, Edward Said'in burada, bilirsiniz, Piradə xanım da öz maraqçılığını bildirdi. Çox kontrast bir fikri, bəlkə də özünün şəxsiyyəti ilə də bağlı. Daha çox nəyi ki, objektiv tarixçi düşüncəsi ilə. Söhbət ondan gedir ki, doğrudan da deməli, qərbin siyasətinin uğurlu olması üçün dərindən şərqin şərqi öyrənən qərb alimləri müəyyən qədər rəğbət qazanır, öz sözlərin təqdim etməkdə uğurlu olurlar. Lakin müasir bu konflikt zamanında o yenə də həmin o qərbin məhz qərbliyə daha çox diqqət verməsini görəndə buna qarşı itiraz edir ki, niyə görə artıq mənim dediklərim siyasətə, real siyasətə təsiri azdır. Çünki hələ də, deməli, elmdə və bu araşdırmalarda hələ də bu dediyim o qərbin öz xüsusiyyəti ki var, öz üstünlüyünü hiss etmək və öz aliliyini hamıya, deməli, təqdim etmək xüsusiyyəti qalır. Və amma əslində isə biz o qərb elminin böyük uğurları və nailiyyətlərini dərindən öyrənməliyik. Və onu da qeyd etməliyəm ki, məsələn, o Bernard Duyuz-u xüsusilə tənqid atəşinə tutur. Halbuki Bernard Duyuz bir çox şəxsiyyətlər üçün kifayət qədər dəyərli əsərlər və düşüncələr təqdim edib ki, onun üzərində biz özümüzün də kim olduğunu bəlkə də daha dərindən, daha bizə yaxın olan tərzdə dərk edə bilərik. Bernard Duyuz-un bir sözü də var. O deyirdi ki, istər-istəməz müəyyən tarixi öyrənən, xalqın xüsusiyyətini öyrənən bir şəxs ona xüsusi rəğbət bəsləməyə başlayır. Və onun da fikri, obyektiv, əsl, real deməli, mənzərəsi, onun
əks etdirmir. Yəni o özü özündə də ola bilsin müəyyən qədər belə qeyri-objektivliyi duyur. Əlbəttə ki, o tərəfdən yox. Düzdür, etiraf etmək lazımdır ki, axırıncı yazılarında Werner Hughes kifayət qədər siyasətləşir və əslində indi baş verən hadisələrə müəyyən ideoloji belə dayaq dəstək verir. Bilmirəm, nə ilə bağlıdır o, bəlkə onun qocalması ilə bağlıdır, bəlkə başqa bir məsələlərlə bağlıdır. Bəlkə də yenə də nə istəyirəm ki, güclü siyasətini çox yeridir. Və yenə də bu güc siyasəti deyəndə, orada da mən deməzdim ki, sadəlövlük var. Orada praktiki bir mənfəət fikri var. Görünür, ideologiyada, tarixda və s. o praktiki mənfəətin bir xidmətçisidir və bunu üzə çıxarmaq əsl mənada tarixşünaslığın da oradan da bu fərdə, individuala, gündəlik həyata daha çox diqqət verməkdir. Çox sağ olun. Çox uzun istəyirəm, sormasan, bizə kəlmə söz deyil. Deməli, o Edward Said'in obyektivi ilə bağlı onun özü haqqında dediyi maraqlı bir fikir var. Mən istəyirəm, onu şübhəsiz Turaz Bey bizdən daha yaxşı bilər. O özü nə cürətləndirir? O deyirdi ki, mən İslam mədəniyyətinə üçülmüş, bələnmiş Hristiyanım. Bu, onun özü haqqında dediyi. Nədə ziddiyyətlər var? Şübhəsiz. İnsan gibi, onun düşüncələrində və Hristiyanım? Bəli, bəli. Hristiyan deyil. Ya, o özü haqqında dediyi ifadədir. Onu sadəcə onlara o çıxdığı mühiti göstərmək üçün deyil bunu. Buyurun, kim daha? Mən fərəf sizin sözünüz çox deyil. Ben çok sert Hristiyan. Mən fərəf bir şey deyim burada. Mən heç vaxtına özüm, işim. Mən Erik Hasman'ın studentiydi, tələbəsiydi. O məktəbdə mən oxudum və epitamsını mən birinci dəfə onun mənim üçün model olaraq sosial tarixlərinə apardı. Yəni, mən heç vəxə izləyim, qərb Avrupa tarixşinasına müxalif deyirəm və hələ də dərs verəndə tamamən çoxu qərb tarixşinasından istifadə edirəm, buyuram. Məsələ mənim üçün qərb-şər yoxdur. Məsələ görüşdür, baxışdır. Mən Erik Hobsbawm, E.P. Thompson və s. mənim üçün Avrupa üçün direkt deyirlər. Onlar Avrupa'yıdırlar, baxışırlar, baxırlar. Amma tarixi gələndə başqa bir tür baxırlar. Amma o tərəfdən də məsələn mən Cambridge history-im. Cambridge məktəbinə gələndə görürəm Cambridge məktəbində, tarixşünas məktəbində tamamən Eurocentrik bir məktəb. Məsələ mənim üçün qərb-şər deyil. Mən deyirəm, tarixi baxanda mən həm Erik Hobsbawmı oxuram, həm də Depeş Çakrabatı oxuram, Şəhid Əmini oxuram, Hindistanda. Həm də Yusuf Çikari ilə oxuram, Beyrutda, Misirdə. Onları da oxuram. Yəni, ərəb tarixşünaslığı da var burada. Ərəb məktəbi də var burada, onları da oxuram, görürəm, onlar deyirlər. Mən onun üçün deyirəm ki, məsələ qərbilən şər deyil. Məsələ bir görüşdür, eurosentrizmi qəbul eləmək ya qəbul edərəm. Odur. İndi qəbul etmək lazımdır ki, cəmiyyətin inkişafında qəbul xüsusi nailiyyətləri onun qabalcı bir mövqeyə getirib çıxarır. Yəni, onun qəbulən inkişafı lazım. Biz hamımız bilirik ki, qərb mədəniyyəti və incəsənəti və elmi ərəb alimlərinin yazdıqlarının öyrənməsindən başlayır. Yəni, onlar klasik Yunan mədəniyyətini onlar üçün qorunu saxlayır və orta əsrlərdə bir halda ki, bunlar hamısı məhv olunurdu, yazılar çoxalmırdı. Məhz ərəblər bunu xilas edir, öz tərcümələri ilə onu qərbə deməli, təqdim etməkdə uğurlu oldular. Və ondan deməli, onların elmi yüksəlməyə başlayır. Mənə verir bir məqam olur. İndi isə dövr belədir ki, qabaqcı mövqədə, texnologiyada, düşüncə, fikirdə bu belədir. Və biz növbəti bir ümumi bəşər deməli, bu tarixin növbəti bir mərhələyə çıxartması üçün onu
onu öyrənməli və onun əsasında bəlkə də özümüzə layiq bir nəyəsə ortaya qoymağı bacarmalıdır. Biraz hər şeydən çıxmayalım bunu. Çox özür istəyirəm mən. Bayaqı fikrimə necə qayıtmaq istəyirəm. Bilirsiniz, bu qatil günü bir roman var bizdə. Mən bu kitabı oxuyanda, Azərbaycan dilində, doğrusu heç anlamadım, başa düşmədim hansı dildə oxuyuram. Çünki onun fikirləri, onun o yük, fəlsəfi yükü, bax, demək istəyirəm ki, əgər siz eyni səviyyədə, fərq yoxdur, eyni səviyyədə, eyni məxrəcdə düşünürsünüzsə, sizin üçün də fərq yoxdur, Avropa, Şərq, düzdür. Mən də onu demək istəyirəm ki, o səviyyəyə gəlib çatmaq lazımdır ki, fərq olmasın. O, mən çox razıyam, Sormaz xanım bir gələ o kitabları oxuyaq, mən də deyirəm, biz hər gün oxuyuruq. Hər gün oturur. Amma məsələ fəqət odur ki, biz, mən bir sözüm budur ki, biz kitabxanalara gedəndə o kitabları oxuruq ki, yazıqda orada. Bernardiniz məsələn çox yaxşı. Mən hələ də məsələn kitabxanada evimdə bir məsələn 6-7 dənə Bernardinizin kitabı var və həmişə bir nöqtəyə gələndə çox o ensiklopedikdir. Çox şeyləri, bir kiçik-kiçik şeyləri oxuyub. Gedirəm, hələ onu istifadə edirəm. Yəni, onu qəbul edirəm ki, ensiklopedik bir adam bil. Amma, bilirəm onun görüşü, onun baxışı eurosentrikdir. Mən onunla müxalifəm, amma onu oxuram. Ona görə görürsünüz ki, gəlib onu ötürsünüz də. Bəli. Ona görə... Əvvəl çatır, sonra ötürsünüz. Sonra çatır. Buyurun. Öğretmeyi lazım görür. Ben bugün korkusu var öz başımızda. Çok geniş mütabeyeye ve müşahideye malik bir insanı görüyoruz. Yani öz o bakışını bize izah etmeye çalıştı ve nereye geldik ki layık oldu. Gerb tarifini ve şerh tarifini güzel bilir. Ve kırmızıların, özbekleri, taciklerin tarifinden meyyen insanlar getirdi. Ben de tekmine eder o ortasından işiten bir adamım. Və bir halda ki, mənim məqamı özünə cəlb elədi, Özbəklər və Özbəkistan tarixi yazılır. Amma inanmıram ki, Əmir Teymurdan və Şeybanilərdən sonra onların tarixi işğala qədər yazılmamış olsun. Yazılır, yəqin ki, onu zəif yazdı. Zəif. Necə ki, onu zirafət dedindir. Necə ki, 17-ci əsr Azərbaycan tarixi çox zəifdir. Çünki artıq bilirsiniz, o Səfəvilərdən sonra, ya Səfəvilərin öz dönəmində, Şirvan ki, bu ərazi, misal dünya xəritəsində üç Azərbaycan var, bir Azərbaycan Respublikası, biri Azərbaycan, Şərqi Azərbaycan, Təbriz, Qərbi Azərbaycan, Urmiya tutanları. Yəni, Şirvanlar dövlətinin suğutundan sonraki artıq Şirvan oldu Səfəvilərə təqdirində və ya İranın təqdirində. O dönəm bizdə də zəif öyrənilir, Şah Sultan Hüseyindən işğala qədər. Və Azərbaycan tarixi barədə siz yığcan, tarixi seyr elədiniz, Özbək, Qırğız, Türkmən, və qacik tarixləri barədə Azərbaycan o son dönəm işğala qədərki tarixi barədə yığcan bir seyir çəkilində nə deyə bilər? Yəni 17-ci, 18-ci əsrlər. Xüsusən 17-ci əsr. O dönəm, Səfəviyyənin sonu. Səfəviyyənin sonu. Sonu Qazələ kimi məsələn. Qazələk bir şeydir, mənə görə. Qanlıqlara bəli, o döyür məsələn, mərkəzi hükümət yoxudur heç bir yerdə. İranda da yoxudur, yuxarıda da yoxudur, aşağıda da yoxudur. Yəni, vəxti Şah Sultan Hüseyin gedir, Əfqan gəlir, Məhmud Əfqan gəlir, yəni 18-ci əsrdən beri Nadir ilə Zəndiyə gəlir. Mərkəzi hükümət yox, heç bir yerdə yox. Heç bir yerdə yox. Nə yuxarıda var, nə aşağıda var, ta Ağa Mahmət xanı varsa. Ağa Mahmət xanı o da birinci adamdır, gətirir hər kəsə bir ülkə. O da çox, çox məraqlıdır. Yəni, mən Ağa Mahmət xanı varmadım, şeyini baxırdım, dosyasını baxırdım, şeydə, Xarici İşlər Nazirliyində baxırdım. Çox məraqlı şeylər var orada. Bu sizin sözünə cavab deyir, amma məraqlıdır, mən bunu deyim. Ağa Mahmud xanı Bacar gələndə, o Əfşariyə və Zəndiyədən sonra gəlirlər. O
tamam istəyir bir dənə mükəmməl kez sentral bir şey bərpa eləsin, onun imajı, bilirsiniz nə imajıdır, yəni imaj deyil, mən bunu ingilizlə çevirim, o fərdə mənə köməkli eləsin ki, bir mental mapping. Nədir? Mental mapping düşünür. Coğrafiyası. Coğrafiyası. Nə mapping? O coğrafiya bir xəritəsi, düşüncə xəritəsi. Mən o xəritə bilirsiniz, Baha Məhməd Xan Qacar nə idi? Ya özü deyir ha, Səfəviyyət. Onu bəhbəyəm. Təxi-təxiqəm. Dəliqəm mental mapping Səfəviyyət. Adamları çağırır. Deyir, harada idi Səfəviyyədə? Deyir, burada, deyir, gedir. Harada idi? Deyir, Həraf. Həraf da bizimkidir. Yəni, əsən, inanılmazdır. Siz, məsələn, Nasırıddin Şah vəxtində. Nasırıddin Şah vəxtində Tehranda yaşayır, Qacar şahidir, Buxara, Xanat-ı Buxarada öz işini görür, Ruslar gəlirlər, Qoğəndi alıblar, 1871 xivəyi də alıb. Gediblər, tək qalıb bir Buxara. Buxara da Rusların əlində. Yaxşı. Nasirdin Şah hələ, çünki o ənənə, o təntənə qalıbdır qacarlarda, adam göndərir xivəyə və Xoğəndə və Buxaraya ki, get köz, millət nəcür yaşayırlardır bizdən bizimkidir. Və qardaş, kim sizinkidir, mülkədəsən? İllərdir gedi gediblər, Rusların əlindədir, nə deyirsən? Bunlar gedirlər, məsələn, birisi tutulur, Sərhəng bir pəncə, xatıratını yazır, təzə çap olubdur. Çox oxumalı bir şeydir. Amma bunları bir tərəf istəyirəm, bunu deyim ki, o düşüncə xəritəsi Qacarda, o düşüncə xəritə vardır, Səfəviyyənin xəritəsi. Düz, düz olmayan, amma o xəritə vardır. Ağa Məhməd Xan o xəritə ilə işləyirdi. Fətəl İşal da o xəritə ilə işləyirdi. Amma ona qədər bir səhətdir. Mən elə gəlir, çox sizin o məhz belə qavrayıram ki, bu sizin də sualınız, Turaç bəyən də cavabı onu göstərir ki, nə qədər böyük ölkə olduqca, siyasi tarix o zaman yazılıb ki, ölkə böyükdür. O lokal tarix, deyirsiniz, niyə zəifdir? Çünki lokaldır da. O lokal, o böyük bir siyasi tarix yazılmayanda o lokal tarix ortaya gəlmir və bir söz deyə bilir. Kölgədə qalır. Çünki xırda-xırda kim olur yazılır? Ölkə böyük olduqca, onun böyük siyasəti, siyasi tarixi olanda o tarix yazılır, ondan sonra yenə gəlir o lokal tarix. Bizdə də elə həmin dərdir, yoxanlıqların tarixi ayrı-ayrı olsa, ortada yoxdur ki, Qurat bəy, geri gəlmişkən, indiki Rusların da mental mapping-i hələ ki düşüncələrində keçmiş Sovet İttifaqı hələ də var. Oradan, indi post-Sovet Respublikanı belə bir münasibət qəsdəyir. Dəhşətdir, mən hər gün görürəm bu Rusları. Sevəbiyyədə də təxəyyüzdə coğrafi baxımlar. Sasanları da faydalı edir. Sasanlar İranlı. Dönər yox, amma var. Var. Şah Abbas. Ən görüşmə inşallah. Mən o sözü dediniz, çox söz doğrudur. Yəni, elə bir çox dəhşətdir. Mən hələ hər gün mən görürəm ki, adamlar gələndə, Avrupaya, Ruslar gələndə elə bir düşüncə var. Mental məqim var ki, büyük-büyük ülkədir bizim ki. Qal da gücə gedirəm. Mən istəyirəm ki, o... Başqa sual, bu hələ böyük ki, oturduqca hələ böyük deyilər, hamı savadlı adamdır, hamısı bilir, bəsələr bir öz baxışı var. Amma mən istəyirəm, bugün hələlik buna bir yekun vuram. Turaç bəy tez-tez gəlir Azərbaycana. İnşallah yaygın bir gələcək. Hamid bəy özü də Allah'ın üstü burada olar. Bir görüşdə keçirər. Və bizə də burada maraqlı olan bir, hər halda bu Avropa tarixi nasılının haqqında yeni məlumatlar verər. Mən istəyirəm hamımızın adından Turaçam təşəkkür eləyək. Hamlet müəllimə ziyafət olsa təşəkkür eləyək ki, bunun təşəkkürünü verir. İnşallah onlar da yaxşı